bəli, və siz incə maraqlara baxırsınız. Buradakı xanımlarımıza eyni zamanda bəylərimiz də var. Onlar bir özünüz özünüzü alqışlayın, çünki çox gözəl görünürsünüz. Öpürəm hər birinizi. Və televiziya tamaşaçılarımızı da təbii ki salamlayıram və söyləmək istəyirəm ki, 2 saat boyunca siz incə maraqlara baxacaqsınız İlyonlay Aptekanın sponsorluğu ilə. Bugün biz oğul tərbiyəsindən danışacağıq. Daha doğrusu nəyə görə bu mövzunu qoyduq? Bilirsiniz ki, bəlkə də bir çoxları bugün televiziyadan bizi izləyənlər haradasa qınayacaq. Amma çox çalışdım ki, verilişi səliqəli hazırlayım, yəni daha diqqətlə və heç kimi qıcıqlandıran heç bir səbəb olmasın. Bilirsiniz ki, cinsi azlıqlar yəni çoxdur və onlardan bir iki nəfər bizə müsahibə veribdi. Təbii ki, adları şərt olacaq, üzlərini göstərməyiblər, amma öz tarixçələrini danışıblar. Eyni zamanda valideynlərə buradan danışacağıq, mütəxəssislərimizlə müzakirə edəcəyik ki, necə oğlumuzu tərbiyə etməliyik? Ki, səhəri gün, yəni heç bir valideyn istəməz də övladına bağlı başına bu iş gəlsin. Nələrdə daha diqqətli olmalıdırlar? Bax, bunu bizim mütəxəssislərimiz deyəcək. SMS sualımızı xatırladım sizə. Oğul tərbiyəsində vacib olan nədir? Valideyn qorxusu, ata ilə dostluq, oyuncaqlar, yoxsa ki, əsgərlik. 91-204-də yazırsınız, düşündüyünüz əsas olan cavabı göndərirsiniz və biz də təbii ki, burada qonaqlarımızla müzakirə etdikdə biləcəyik ki, ən əsas vacib olan şərt hansıdır. Və mən elə vaxt itirmədən yavaş-yavaş qonaqlarımı dəvət edim. Qeyd etmək istəyirəm ki, birazdan saç ustamız gələcək. İki bəyimizə həm klassik saç düzümü edəcək, həm də sport saç düzümü edəcək. Birazdan dəvət edəcəm ustamızı bura. Və artıq vaxt itirmədən qonaqlarımızı dəvət edəyim. Və verilişimizin içərisində olacaq məşhurlardan mövzumuzla bağlı sorğu, şəhər sakinlərindən mövzumuzla bağlı sorğu. Və verilişimizin gedişatında, irəliləyən saatında balaş stilist gələcək, məşhurların qeymini incələyəcək, kim zövqsüz, kim zövqlü oldu. Bax, bu həftə ərzində, son keçirilən tədbirlər ərzində bizim kameramıza görünən ulduzlar içərisində onu da bizim üçün balaş müəyyən edəcək. Və elə vaxt itirmədən keçim qonaqlarımızın təqdimatına. Bizim həmkarımız var, adam içində verilişindən çox yaxşı tanıdığınız telejurnalist Afət Rahil qızı buyuracaq. Sizin alqışlarınızdan xoş gəlmişsən, Afət. Buyur, əyləş. Və təbii ki, mövzumuzla bağlı bizə uşaq psixiatrı lazım idi ki, Narınc Uşaq Psixologiyasının mərkəzinin rəhbəri Narınc xanım Rüstəmova özü buradadır. Buyursun, Narınc xanım. Xoş gəlmişsiniz. Buyurun. Və təbii ki, həkimimizin çox maraqlı açıqlamaları var. Telefonda danışdıqda, mövzunu təqdim etdikdə çox maraqlı açıqlamaları verdi. Onları istədim ki, daha geniş və ətraflı olaraq verilişimizdə səsləndirsin. Bunun üçün də dəvət edirəm bura androloq, seksopatoloq Şirvan həkim Qüdrət oğlu buyuracaq. Xoş gəlmişsiniz. Buyurun. Və təbii ki, həftə sonu həm bu xanımın fikirləri mənim üçün maraqlıdır, həm də ki, ondan gözəl bir ifa eşidərik. Həftə sonudur, istəyirəm ki, nələr də müzakirə olmasa, hansı mövzularında, həftə ərzində hansı problemlərin yaşanması da olsam, eyni zamanda bizim verilişə baxıb zövq ala biləsiz deyə dəvət edəcəm buram. Bəstəkarlar İttifaqın üzvü, əməkdar artist Elza xanım Seyid Cahan ifasıyla.
Anonsumuzu izləyək, anonsdan sonra burada olacaq. Bu dəfə cinsi azlıqlardan danışacaq. Biz inkar edib qəbul etməsək də onlar var. Çoxları onları üzdən iraq adlandırır. Adım Roza, sizin kişilərə aiddir. Oğlan övladımızı necə qoruyaq? Valideyn necə etsin ki, oğlu böyüyüb kişi olsun? Ardınca incə maraqlarda. Təbii ki, biz inkar edirik, bəlkə də bir çox qınaqlara 2 saat ərzində məruz qalacaq da. Facebook səhifəmizi bu arada xatırladım. İncə Maraqlar Ayınız komandası, buyurun siz də fikirlərinizi yazın. Birazdan hamınızın şərhlərini oxuyacağım. Əgər suallarınız da varsa və yaxud da valideynlər varsa ki, övladı bax bu cür problemin içərisindədir, utanmasınlar, yazsınlar bizə, bəlkə hansısa bir məsləhətlər verilə bilər. Və bir daha xoş gəlmişsiniz deyirəm. İki qəhrəmanım var. Əslində çox yığa bilərdim, yəni bir neçə nəfər yığa bilərdim müsahibə almaq üçün. Amma ki, iki qəhrəmanım var, onlardan müsahibə aldım. İlk əvvəl onlardan eşidək, özlərini təqdim etdilər. Daha sonra nə vaxt özlərinin cinsi azlıq olduğunu anladılar. Bax, ondan bağlı qısaca olaraq, yəni onların danışdıqlarını, bütün tarixçələrini, həyatlarını, nə onları narahat edir, bütün hər şeyin açıqlamalarını mənə veriblər, sağ olsunlar. Və onları dinləyək, ondan sonra keçid alaq mövzumuza. Özünüzü təqdim edin. Buyurun. Anar. Anar. Raul. Raul. Anar, Raul. Mən bilmək istəyirəm, əlavə ad var, ikinci bir ad. Xeyr, yox. Yoxdur. Yəni, ikinci bir ad olmur. Qeylərin ümumiyyətlə ikinci ad olmur. Öz adından çağırılır.
Bəs ikinci adı olanlar kimlərdir? İkinci adı olanlar qadın paltarı, sırf qadın paltarı geyinənlər. Geylər bir neçə hissəyə bölünür də, biseksuallar var. Transseksuallar var. Transseksuallar qadın libası giyinəndir. Biseksuallar yəni kişi libası, kişi geyimində olanlara biseksual deyilir. Biz biseksual sayılırıq. Birazdan onların bax ailələrinin onlara münasibəti necədir? Daha sonra ilk münasibətləri neçə yaşında olub və necə qəbul olunublar məktəb və təbii ki universitet illərində? Və onlara meyil göstərən oğlanlar, bax bunlarla bağlı açıqlamalar veriblər. Bir toxunaq o məsələyə xahiş edirəm versinlər, rejissorumuz versin onu, nə vaxt cinsazlıq olduqlarını anladılar. Ondan sonra keçək həkimimizin fikirləri mənim maraqlı olacaq burada. Biz geyliyimizi ilk dəfə hiss eləmirik. Hissiyatımız onunla bağlı olur ki, bizim dünyaya gəlişimizdə yaşad olduqca, misal üçün 5, 6, 7, 8, 9 yaşlarında sən yaşadığın ailə mühitində, misal üçün qardaşın varsa yanında, amma sən qız kimi böyüyürsən. Misal üçün qardaşın gedir velosiped sürürsə və yaxud da oğlanlarla oynayırsa, sən gedirsən qızlarla oynayırsan, qız kuklası oynadırsan. Kimlərsə çox belə şeylərə, misal üçün qarşılar ki, bu nəsildən gəlmə olur, irs olur, yox. Bu, Yox, bizim nəsildə, yəni mən olsa, mən bunu dana bilmərəm. Mən deyərəm ki, hə, mənim nəslimdə olub, ondan da mənə keçir. Və yaxud da ulu babamda, ya nəsillərdə kimdəsə olubdur, ola elə bir şey olmuyor. Bax, indi mən həkimimizə və təbii ki, psixologumuza sual verəcəm, hələ ki, bununla bağlı ki, bu bir xəstəlikdir, yoxsa ki, əyləncədir? Buyurun, Şirvan doktor. Bu məsələ, yəni ki, bu problemin xəstəlik, yaxud da ki, psixi xəstəlik olması, yaxud da vərdiş olması, yaxud da əxlaqsızlıq olması, yaxud da çox-çox təsnifatları var. Yəni, bugün onu konkret demək mümkün deyil. Yəni, bir vaxtlar bu insanları psixi xəstəlik hesab edirlər. Yəni, ədəbiyyat araşdırmalarda özümlə götürmüşəm, lazım olsa oxuyardım, sitat gətirmək üçün. Yəni, illər bu. Sonradan bundan imtina elədilər ki, tam sağlam insandır. Yəni, bunun heç bir nevroloji, psixoloji statusunda bir dəyişkənlik yoxdur. Tam normal insandır. Lakin bu insan dünyaya oğlan kimi, kişi kimi gəlməsinə baxmayaraq, bu daxilən özünü qadın hesab edir. İstəyir ki, bunun hansı oğlan buna maraq göstərsin, haradasa oğlanlarla daha çox təmasda olsun. Yəni, bu, ona görə də bunun genetik məsələsini bayaq deyilədi. Yəni, məsələ burasındadır ki, o demək deyil ki, misal üçün, bu insanda gələcəkdə bütün nəsli, nəcabatı hamısı bu problemlə qarşılaşacaq. Yəni, ümumiyyətlə, istər narkomani olsun, istər alkoqalizm olsun, istər bu homoseksualizm olsun, bu genetik amil o deməkdir ki, yəni, haradasa genetik olaraq insan dünyaya gələndə o genetik kodlaşmış gəlirlər. Yəni, bunun valideynində, nəslində şəkər xəstəliyi varsa, bu üzə çıxa bilər. Bu varsa ola bilsin ki... Yəni, bu da doğuşdan yaranan bir xəstəlik ola bilər. Yəni, genetik amili mütləq biz qəbul etmək bir. O biri tərəfdən... Üzr istəyirəm, o biri tərəfdən olan hissəsini reklamlardan sonra davam edək. Reklamlar ayrılır. İkinci maraqlardasınız və bugünlərim xanımların içərisində yeni gələn qonaqlarım varsa onlara hədiyə verəcəm. Kimə ki, hər həftə ərzində verirəm hədiyələri, yəni onlara bugün təqdim eləməsəm incimiyin bizdən. Yaxşı, yenilərdən kim var? Əlinizi qaldırın, bir görüm. 1, 2, 3, 4, 5, 6, o çox susuq, hədiyəmiz deyəsən azdır. Baxaram, çalışacağım ki, çatdırım sizə. Şirvan doktorun fikrində qalmışdıq və tamaşaçılarımız, əgər indi yeni bizə qoşulanlar varsa, demək istəyirəm ki, biz danışırıq ilk öncə verişimizin bir hissəsində cinsazlıqlardan, ondan sonra keçəcək oğlumuzu necə tərbiyə edək ki, bax, sonda belə bir nəticəni görməyik. Çünki həkimimiz də xırdalıyır ki, bəzi hallarda bu xəstəlik ola bilir, yəni doğuşdan gələ bilir. Mənə çox maraqlıdır, genetik də ola bilirmi bu? Bəli, genetik də ola bilir, bəli.
Davam edin Şirvan doktor. Yani bu, reklamlardan əvvəl. Yani bu ardıcılıqla sadalyaqçı yani tamaşaçılarımız da nəsa bu dediyimizden bir şey anlayabilsin. Yani bu problemin birinci növbədə genetik forması var. Yani mənim öz müşahidəmdə hal-hazırda mənim müraciət edən bu xəstə kimi müraciət edirlər ki, bizə kömək eləyin belə. Yani atasında vaxtı problem olub, indi də oğlundadır. Müalicə metodu var mı bunun? Yox, bu xəstə, bunun bu problem müalicəsi yoxdur. Məsələ, müalicəsi yoxdur. Bu məsələ odur ki, qanla, genlə ki, doğuldu uşaq, yəni təbii ki, 5 yaşına qədər bu bilinmir. Niyə görə bilinmir? Çünki kişi, qız, oğlan məsələsi, diferensiyası 5 yaşından başlayır. 5 yaşında artıq oğlan uşağının xəyasında kişi cinsi hormonları yetişməyə başlayır. Eyni zamanda tədricən spermatozoidlərin yetişməsinin ilkin mərhələsi, cüzərtisi orada var. Mən sizə belə bir sual verim də. Misal üçün, oğul övladı olan valideynlər, indi təbii ki, bizi izləyirlər. Oğlanlarını neçə yaşında və hansı metodla aparıb həkimə, nə metodla yəni yoxlamalıdırlar ki, bax, bunun qarşısını almaq üçün də hər hansı bir var yoxlanış növü? Bəli, o tibbi məsələ odur ki, Tibbi məsələ budur ki, yəni birinci növbədə oğlan uşağı doğulan kimi, anası yaxud da həkimi maraqlanmalıdır ki, yəni bunun toxum orqanı yerindədir, yerində deyil. Yəni təbii ki, çox vaxt fikir vermirlər. Yəni toxum orqanı görsən ki, qaçıq kanalında qalır, qarın boşluğunda. Təbii, birinci növbədə bioloji səbəb də ola bilir. Onu həll eləmək lazım. İkinci tərəfdən də uşaqdır. Uşağı neçə yaşında valideyn aparsın həkimə və nə həkimlə? Həkimi problemi varsa da, yəni yoxlasın, görsün, xaya yerində yoxdursa, aşkar elədiyi gündən. Yəni, onu 4 yaşına qədər maksimum operasiya edir. Yəqin ki, onu uşaq həkimləri də fiziatrlarda yoxlayanda görməlidirlər. Əlim vuranda biləcək ki, yəni orta yerindəyir. Bax, bu problemdir. Narınç xanım, sizə baxaq. Çünki müsahiblərim, yenə də demək istəyirəm, var idilər, bir neçə nəfər idilər, hamısının ayrı-ayrı həyat tarixçəsi var idi. Onların hər birini dinləsəydim, hər birinin həyat tarixçəsini bugün burada göstərsəydim, onda bizim danışmağa sözümüz qalmayacaqdı. Yəni, 2 saatimiz bax bununla da olacaqdı. 2 qəhrəman seçdim, ayrı-ayrı tarixçələri var. Birazdan yenə də deyirəm, təqdim edəcəm onların danışdıqlarını. Narınç xanıma sual vermək istəyirəm. Bax, orada belə bir fikir səsləndi ki, uşaq vaxtı evdə olanda qardaşım var, o gedirdi, velosiped sürürdü, misal üçün də başqa bir oyuncaq. Mən amma hər zaman kukla oynadırdım, kukla. Yəni, valideynlər doğrudan mı bu önəmlidir? Uşağın oyuncaqları da burada rol oynayır mı? Diqqətimi çəkdi veriliş başlayandan. Biz ancaq cinsi azlıqlardan sırf kişilərdən danışdıq. Əslində, qadınlarda da bu problemlər var. Qadın da özün kişi kimi istəyir. İndi mövzumuz bəlkə də sırf o istiqamətdə getdiyi üçün. Sadəcə, bizdə bu daha gizli formada özün göstərir. Yəni, kifayət qədər analar da var ki, məsələn, deyir, qızım həyətdə oğlanlar kimi oynamaq istəyir, bütün günü velosiped sürmək istəyir və ya heç vaxt 30 lira dırnaqnalaq çəkmək istəyir. Yəni, bu da qorxulu mu faktordur? Əslində, yəni, sırf bunu kişi üzərində cəmləsək, yəni, yanılarıq əslində. Burada hər ikisi, yəni, fərd kimi yanaşsa, kişilərdə, yəni, qadın hormonlarının çoxluğu, qadınlarda da kişi hormonlarının çoxluğu, əslində, bu tarazlıq olmalıdır. Bugün bizdə kişi hormonu olmasa, bugün siz keçəl olardınız və ya mən. Bizim saçlarımız olmazdı. Əslində, hormonal olaraq hamısı Yəni, o hormonlar normada olmalıdır. Normada olmalıdır. Əgər bu normadan çoxdursa, qadında, belə deyək də, çoxdursa, özün kişi kimi hiss etməyə başlayacaq. Sadəcə, burada bir faktor da çox önəmlidir. İndi mən bu psixoloji tərəfin əsas qabartmaq istəyirəm ki, bəzi hallar elə olur ki, yəni, heç bir hormonal dəyişikliyi yoxdur. Yəni, uşaqda heç bir yoxlanışdan, hər bir müayinədən normada keçir. Amma uşaqda, məsələn, oğlan uşaqda qız kimi hərəkətlər göstərir və ya qız hərəkətləri göstərir. Bu, sırf psixoloji səbəbdən qaynaqlanan problemlərdir. Deyirik ki, bu zaman valideyni biz rahatlandırıq. Yəni, bunu sırf psixoloji formadan korreks eləmək mümkündür. Amma mütləq psixologa müraciət olunursa bu halda, yəni mütləq biz tibbi müayinədən keçirmək, uroloji və ya ginekoloji və ya qan müayinələri, yəni burada hər bir müayinələr kompleks olmalıdır. Artıq müayinə... Neçə yaşında müayinəyə gətirilə bilər? Ümid əksər hallarda, yəni bu uşaqlıq vaxtına özün göstərir. Sadəcə elə əksər olaraq psixoloji olarkən, valideynlər məsələn müraciət elə 6 yaşdan yuxarı. 6 yaşdan yuxarı artıq valideyn üçün problem olmağa başlayır. Çünki uşaq balaca olanda çox da fikir vermirlər. Uşaq da baxçaya gedir, həyətdə oynayır, düzələr, biraz böyüsün, qız kimi davranar və ya qız olsun, oğlan olsun, oğlan kimi davranacaq. Artıq uşaq məktəbə getməyə başlayır, diqqət çəkir bununla. Və ətrafından kifayət qədər uşaqlar tərəfindən təzyiq olunur. Belə uşaqlar çox vaxt cəmiyyətdə çox da sevilən uşaqlar olmurlar, çünki öz yaşlarına uyğunlaşa bilmirlər. Və bu zaman psixologa müraciət olunur. Yəni, mütləq müayinə keçəndən sonra bəzən elə olur ki, uşaq travmaya
məruz qalır, psixoloji bir travma və uşaqda artıq belə deyək də qadın funksiyaları formalaşır. Oğlan uşağı da qadın kimi özünü aparır. Və ya çox vaxt natamam ailələrdə də bunu müşahidə edirik. Məsələn, bəzən ata qayğısından kənar qalan oğlan uşaqlarında da özünü göstərir. Bunu psixoloq sırf korreksiya eləyə bilər. Tamam. Amma sırf oradakı qəhrəmanlarınızda artıq hormonal bir dəyişiklik var. Səs telindən də hiss elədiniz. Hələ misal üçün onlar biraz səsləri tanınmasın deyə də indi kimsə qohumları var, ailələri var, tanınmasın deyə biraz təmkinlə daha, yəni ki, elə normal səsləri də deyil, yəni adi. Hormonal dəyişiklik bütün funksiyalarını dəyişir. Yəni istər bədən çiyinləri daha dar olur, çanaqlar daha iri olur. Yəni bu bədən olaraq da onları kənardan təyin eləmək asandır. Aha, baxın, mən istəyirəm ki, prodüserimiz 4-cü hissəsini versin sualımızın da. Bir ona baxaq, daha sonra davam edək. Buyurun. İlk intimimi belə xatırlayıram. Mənim 17 yaşım var idi. Desəm ki, özüm də istəməmişəm, yalan deyərəm. Yəni, mən sadəcə olaraq anlamamışam. Yəni, bilməmişəm. Çünki mən o qadın hissiyatını uşaqlıqdan keçirmişəm. Kukla ilə oynamağa daha çox marağım olub. Məsəl üçün, necə deyim sizə, sən necə başa salım. Yəni, qadınlığa daha irəli getmiş, amma özüm-özümdə anlaya bilməmişəm ki, yəni mən özlüyümdə kişi... Rak kim tərəfindən olub bu? Yəni tanıdığınız biridir, qonşudur, kimdir? Qonşu deməzdim, dost tərəfindən. Tamam, anar sizdən? Məndə yox, mən özüm istəmişəm, öz istəyimdən olub. Neçə yaşında? 16 yaşımda. Bu hallar bax baş verəndə, indi qısa olaraq da qəhrəmanlarımızla tanış oluruq. Birazdan ailələrin ona münasibət necədir, onu öyrənəcəyik məktəb və institut illərində. Və qeyd etmək istəyirəm ki, Afiyat xanımın burada olmağının özəl səbəbi var. Bilirsiniz ki, bir zamanlar, yəni çoxdan, bəlkə də bizim böyüklərimizin haradasa yadında qalar da. Yəni mənim yadıma gəlir ki, mən o müğənnini tanıyanda çox uşaq idim. Və o mənim qohumlarımın qonşusuydu. Biz qohumlarım gilə gedəndə hər dəfə mən onu görürdüm. Uşaq idim, onun da balaca pişiyi var idi. Qucağında. Mən, yəni o pişiyin həvəsinə o insanı yadımda qalıbdı əslində. Çünki mən balaca olanda onun repertuarını falan bilmirdim ki, müğənnidir. Rövşən Hicrəti var idi. Ezaxam, yəqin bilirsiniz də, siz deyişmişsiniz. Rövşən Hicrəti. Hündür, çox qədər. Oğurdan da oğlan olu ola, yəni gözəl oğlanıydı da. Həddindən artıq gözəl oğlanıydı. Mən yadımdadır ki, sonradan mənim yadıma düşücəm, mən onun türk müğənnilərini oxşadırdım da. Misal üçün Sibel Can, Emel Sayın, bax bu, hə, belə də sarı dərili falan idi. Afiyat xanımla onun bir dialoqu olubdu, söhbəti olubdu. Afiyat xanım hazırda o burada yaşamır, artıq neçə illərdir. Ailə qurub, ərə gedib, belə deyək. Və görürsünüz şəkillərini. Bax, bir zamanlar Rövşən Hicrəti adıyla olan bu şəxs Qalandiyada yaşayır, öz həyat yoldaşı var, o da Azərbaycanlıdır. Və artıq orada gözəllik salonu var, əməliyyatlar keçirib. Afiyat, mən istəyirəm ki, və adını dəyişdirib. Bəli, adı Rövşənədir. Sözün düzümə Facebook səhifəsindən belə gəzirdim. Qarşıma çıxdı, siması mənə tanış gəldi. Fikirləşdim ki, kiməsə oxşadıram, amma nəsə Azərbaycanlı tərəf oxşadım. Ona görə də başladım danışma, ünsiyyət qurmağa. Və bildik, məlum oldu ki, həmən insandır, həmən müğənnidir, Rövşən kimi tanıdığımız müğənnidir. Və çox səmimi də danışdıq və suallarıma da cavab verdi. Daha doğrusu, yəni bir xanım olaraq, iki xanım danışdıq və bildirdi ki, bəli, mən artıq 15 ilə yaxındır, cinsimi dəyişmişəm, tam olaraq cinsimi dəyişmişəm və çox xoşbəxtəm, heç də peşman deyiləm. Hətta mən ona sual verdim ki, bəs uşaq dünyaya gətirmək istəyirsəmi? Dedim, biz hələ bu barədə fikirləşmirik, nə həyat yoldaşım, nə mən. Yəni, çox normal bir həyat tərzim var, öz salonda işləyirəm. Mən də heç qayıtmaq, dövmə də istəmirəm. Yəni, bura, yəni Azərbaycana qayıtmaq istəmirəm. Hər şey məndə yaxşı rəfiqələrim var. Azərbaycandan gələn insanlar da, müğənnilər də var ki, mənim yanıma gəlirlər. Yəni, çox da heç də peşmanlıq eləmir, yəni. Normaldır. Yəni, həyatından razı, xoşbəxt. Hətta biz ünsiyyət qurarkən mən utanırdım ona suallar verməyə. Yəni, elə intim suallar var idi ki, onlara verməyə məcbur idim. Çünki burada çıxıb sizinlə danışmaq var. Təbii ki. Və o mənə tam açıqlıqla cavab verirdi. Utanmadan bildirdi ki, normaldır məndə hər şey. Mən xanım olaraq özümü çox xoşbəxt hiss edirəm. Mən çox peşmanam ki, dünyaya oğlan kimi gəlmişəm. Mən çünki burada yaşayanda, çalışanda, müğənni kimi də, salonda da işləyirdi axı. Saç ustasıydı, gözəllik salonunda. Mən sərbəst hərəkət edə bilmirdim. Mənə bir tər baxırdılar, qəbul eləmirdilər mənə orada. Baxmayaraq ki, burada bəzilərini, necə ki, siz müsahibə almışsa, onları qəbul eləyirlər. Amma ona görə də mən başımı götürdüm, getdim. Yəni, Kanadada qohumları yaşayır. Həyat yoldaşı da siz qeyd elədiniz kimi. Mənim
qohumlarımla, yəni hazırda Avropada da, yəni ailəvi dostluq eləyirlər. Gedirlər, gəlirlər. Yəni evinin xanımına çevrilibdi. Çox gözəl evinin təmizliyinə, yəni mən özüm şəxsən də şəkillərə baxmışdım onlarda olanda. Çox gözəl dadlı yeməklər bişirir. Yəni ki, özünün xanım kimi həyat yoldaşı da var, yaşayır və özünü yəni, çox sevir. Mən sizə deyim ki, məsələn, özün də bilirsən ki, yəni gözəllik salonuna gedirik, amma biz hər gün işləyirik falan. Yəni hər gün vaxtımız olmur getməyə salonlara. Yox, afət gəl etiraf elə. Yəni həftə ərzində tutalım sən saat 5-ə kimi, 5-in yarısına kimi bəli. Adam içindəyə qədər. Belə də bir oğlan vidində olursan da, yəni makyajsız bəli. Saç belə. Mən özüm həftədə bir dəfə üzümə krem çəkirəm misal üçün. Bəli. O da verilişə görə. Və mən bir misal, yəni bir neçə misal çəkə bilərəm, amma birini çəkəcəm ki, mənim rəfiqəmin bir salonu var. Daim gedirəm, neçə illərdir gedirəm ora və gedib görürəm ki, məndən qabaq yazılırlar. Canım sən Bağımın dırnaqları niyə belə qısadır? Niyə sən saçlarının rəngini? Sənə bu yaraşmır. Geyimlər hamısı brend, hamısı gətizdirirlər. Yəni məndən də çox özəllə. Mən onlara baxanda fikirləşdim, mən də qadınam, onlar da qadındır. Və gəlin bir şey etiraf edək ki, bu stilistlərdə də görmüşəm, müğənnilər içərisində də yəni görmüşəm. Yəni bütün dünya ulduzlarından da söhbət gedir, elə bizim özümüzdə də var. Bu insanlarda xüsusi bir istedad olur. Rəssam ola bilər, misal üçün də dizayn işlərinə məşğul ola bilər, çox gözəl saç makyaj ustasıdırlar. Bizim qızlarımız, gəlinlərimiz, toylarımızda, yəni ki, hardasa bir restoranda 300 nəfər olursa insan, bunun 100 nəfəri xanım olursa, bunun bir 60 nəfəri, 70 nəfəri, bax bu insanların əlinin altından çıxıb gəlirlərdi, yəni saçlarını bəzirlər. Əzə xam, çox gözəl övladınız var, oğlunuz, Allah saxlasın. Oğul tərbiyəsində, indi siz də bir xanımsız, ağıllı, Savadlı, yəni ki, oğlunuzun tərbiyəsində əsas nələrə diqqət etmisiniz? Yəni, bilirəm ki, bir qadın olaraq bu da sizin, çünki sənətdə olan insansız, ətrafınızda var belə insanlar. Oğlunuzun tərbiyəsində nələrə ən çox diqqət edirsiniz? Amma reklamlardan sonra danışın bunu, xahiş edirəm. Reklamlardan sonra buradayıq. Edirik incə maraqlardasınız və biz bugün danışırıq cinsazlıqlardan, eyni zamanda oğul uşağının tərbiyəsindən, bəlkə də doğrudan da bu tərbiyədən irəli gələn bir şeydir. Nələrə diqqət etməliyik və birazdan davam edəcəyik. Eza xanıma söz verəcəm, amma istəyərdim ki, bax, oğlanlarımız var, Rəşid və Mahmud, onları dəvət edim, saç ustalarıdırlar, çox gözəl də saçlar eləyirlər oğlanlarımız üçün. Buyursunlar bura. Oy, çox sağ olun. Bu mənim üçündür də yəqin ki. Təşəkkür edirəm. Çox sağ olun. Və Cəmil ustadan xahiş etmişdik ki, o gələcəkdir. Amma ki, tıxaclarla bağlı gələ bilmədi. Yox, Rəşid və Mahmud da ustadlar. Bir-birlərinin saçlarına fərqli iki düzüm edəcəksiniz. Hə, Rəşid? Tamam. Siz keçin ora. Orada sizin üçün hər bir şərait var. Biz hazır olanda siz sadəcə olaraq mənə deyin. Mən onu təqdim edim. Yaxşı, burada deflədə. Saç nə vaxt hazır oldu? Siz deyin də təqdim edim. Oğlanlarımızdan saç düzüm etmək istəyən var, var? Hüseyin istəyir. Onda birinci bəlkə Hüseynin saç düzümünü edək, hə Rəşid? Tamaşaçılarımızdan Hüseynin saç düzümünü edək. Hüseyin, zəhmət olmasa gəl. Hə, necə saç düzümü etmək istəyirsənsə, dinən Rəşid və Mahmuda, onlar sənin saçına bir fön çəksinlər. Sonra da sən qaqaş, yaxşı? Tamam, çiçək üçün isə xüsusi təşəkkür edirəm, qoyun bura. Və Eza xan, buyurun, reklamlardan əvvəl sual verdim Eza xama ki, oğlu evladınız var, sənətdəsiniz, ətrafımızda bu tip insanlar yəni var və oğlunuzun tərbiyəsində ən çox nələrə diqqət etmişsiniz? Bir valideyn olaraq, buyurun, fikirlərinizi deyin. Vallahi, yəni ki, nə sənət olur olsun, valideynsənsə, yəni evladın dünyaya gətirmisənsə, onun tərbiyəsi ilə hər dəqiqə, yəni diqqətində olmalıdır. İstər dünyanın hansı bir yerində olmuşamsa, yəni çalışmışam ki, bacardığım qədər evladlarımla təmasda olun. Yəni şükür Allaha indi telefonum da var, telefon vasitəsilə. Elə vaxt olub ki, oxuduğum kitabı mən bunlarla paylaşmışam. Hətta əskərlikdə də olanda məktubla vasitəsilə mən oğluma bu oxuduğum bir kəlamlardı. Hətta çalışmışam da hər zaman onun çevrəsində mən belə narahat olmuşam. Yəni maraqlanmışam, soruşmuşam, ailəvi gedib bir-bir bizdən tanış olmuşuq. Amma qaldı ki, belə bir kəlam var, deyir, olduğun kimi görün, göründüyün kimi ol. Yəni, mənə elə gəlir ki, Allah bizi həyata necə yaradıbsa, biz yaranmışıqsa, ona elə də biz həyatımızı, çünki ömür o qədər də belə deyim ki, uzun deyil ki, sən istədiyin, yəni iki yol ayrıcında qalasan da, yəni insan elə bir insan olaraq yarandığı kimi görünsə, amma indi bugünkü mövzu elə bir mövzudur ki, mən bu mövzuda istəmərəm kimisə mühakimə edeyim, kimlərisə mühakimə edeyim. Yəni
özüm də yəni özümə sıxışdırmıram ki, yəni kimlərinsə xətrinə dəyim, amma bəlkə də kimlərəsə bu həyat xoşdur. Bizə indi biz anlamırıq. Yəni belə bir şeydir ki, bu cür övladı olanlar, yəni təbii ki, heç bir valideyn istəməz, amma bu cür övladı olanlar, valideynlər onlarla necə rəftar etməlidir? Əsas olaraq, yəni uşağın tərbiyəsində bir mənalı olaraq ananın çox böyük rolu var. Bu, ananın böyük rolu var, təbii ki. Və burada əsas olaraq mən vurgulamaq istəyirəm ki, ən çox təcrübə yeniyetməlik və gənclik dönəmlərində çox yaşanır. Yəni bu problemlər zamanı, yəni cinsi azlıqlar dediyimiz və ya seksual pozuntular, yəni yaxşı olardı valideynlər bu dövrdə uşaqlarına çox nəzarət eləsinlər, diqqət eləsinlər. Yəni əsas problem çox vaxt az yaşlarda rast gəlinmir. Sadəcə uşaq artıq yeniyetməlik vaxtı, məsələn, buna çox fikir vermirlər. Ən uşaqlar bir yerdə çimirlər və ya eyni otaqda, eyni kravatda yatırlar və ya məsələn əyinlərin dəyişini bu adi xırda etik qaydalardır ki, evdə ev çərçivəsində onlar nəzərə alınmalıdır. Əksər olaraq təcrübələr yaxınla yaşanır. Yəni heç vaxt çox uzaqda olduğu, məsələn, zorakılıq faktorları çox aşağı olur. Əksər olaraq insan öz istəyi ilə buna yönəlir. Məsələn, çox vaxt öz qohumları və ya öz dostu, məsələn, qız dostusa qızlar öz dostuyla, yəni bunlar mütləq nəzərə valideyn uşağım kimdən yatır, hara gedir, kim gildə qaldı axşam və ya qalırsa nə edir? Yəni bunlar mütləq nəzarət altında olmalıdır. Tamam, müsahiblərimizə ailədən vəziyyət, münasibət necədirsə? Salam da var, deyirlər uşaq anadan olanda hansı yaşına qədərsə o sənin ağan olur. Hansı yaşına qədərsə sən onun ağası olursan, sonra dost olursan. Uşaqlar ümumiyyətlə 14 yaşlarından sonra onlarda belə bir keçid devridir ki, onlar özlərini doğrudan da başqa cürə, yəni səmtlərə atmamaq üçün valideyn uşağın hər zaman harda olursa olsun valideyn uşaqlarla sıx təmasda olmalıdır. Onlar diqqətdə saxlamalıdır. Onlarla dost olmalıdır. Çox onlarla doğrudan yaxın dost olmalıdır valideyn. Bilirsiniz, yəni uşaq yəqin ki, siz də mənimlə razı olacaqsınız. Düzdür, heç mənim övladım yoxdur. Yəni bu təcrübəm yoxdur, amma özüm övladam. Ona görə deyirəm, yəni tərəfdən çıxış eləyirəm ki, uşaq gedib dostunu, isti münasibəti kənarda axtarmamalıdır. Bax, uşağın o zaman başına hansısa bir hadisələr gələ bilər. Mütləq və mütləq evdə, yəni o isti münasibəti valideyn göstərməlidir ona. Dostunu da, isti münasibət də hər bir şeyi öz evində görməlidir. Yəni evə çəkmək lazımdır övladı. Evdən itələmək lazım deyil. Afət, fikrim var, buyur. Mən həm xanımın, yəni Əzizə xanımdan belə bildirmək istəyirəm fikrimi ki, əslində məsələn mən özümdən istəq gətirmək istəyirəm. Mənim bir qardaşım var ki, bacıyıq da biz. Məsələn, mənim atam və anam, yəni biz uşaq olan orta məktəb vaxtlarında, yeniyetmə vaxtlarımızda səhər gedirdilər, axşam gedirdilər. Siz dediyiniz o qayğını, onun rəfiqəlik eləmə, boyunla dostluq eləmə. Mən həyatda oğlanlarla oynayırdım, qardaşım bizlə oynayırdı, qızlarla oynayırdı hamımız. İndi mən normal nə öz cinsimə qarşı mənim meyli var, nə də qardaşımın öz cinsinə qarşı meyli var. Yəni o insanın içində o mənə gəlir ki, düzdür, psixoloq qeyd elədi ki, sıxmaq lazımdır, baxmaq lazımdır. İndiki zamanda bəli, çünki indi internet var və başqa meyllər var. Ola bilər, indiki zamanda başqa, yəni zamanla əlaqədardır. Amma mən əvvəl deyirdilər ki, flankəsin oğlu oldu, bəxtəvər oğlu oldu. Məsələn, bax, bir qonaqlıqlar verirdilər. Amma indi oğlu olanda fikirləşirlər ki, görürsən, uşaq necə olacaq? Onda bax, sıxmaq lazımdır. Çünki... Əvvət xanım, sıxmaq yox, biz onu nəzarət deyirik. Sıxmaq təzyiqə keçir əslində. Yəni, uşaq yəni həyətdə də oynamalıdır və ya dostlarla da vaxt keçirmək, sadəcə nəzarət altın. Məsələn, bugün kifayət qədər, məsələn, bizə müraciətlər olur da, yəni, məsələn, uşaq öz dostu gildə qalır, heç dostu kirayə qalır. Yəni, heç kim ona nəzarət eləmir və valideyn ona çox rahatlıqla icazə verir. Yəni, evdə bir valideyn olması burada vacibdir və ya eyni kravatda yatırlar çox rahatlıqla. Yəni, mütləq bunlar təzyiq yox, çünki insan şəxsiyyətini tapdalamamalıdır. Nəzarət qismində. Əvvəl belə şey yox idi axı. Gəlin bax etiraf edək. Əvvəl də var idi, sadəcə gizli şəkildə idi. İndi daha açıqdır. İndi daha o sərhədlər. Tamam. Bir dənə ailədə müsahiblərimə münasibət necədir? Ona diqqət edək. Daha sonra şəhər sakinlərimizin mövzumuzla bağlı fikirləri var. Bir onları da eşidək, çünki bunlar çox vacib amillərdir. Keçək 4-cü hissə, 3-cü hissəmizə. Əslində qalanda, bəli, bu genetikadan asılıdır. Hər bir genetikada, hər bir nəsildə ya lezbiyan, ya da gey olur mütləq. Hər bir nəsildə bu var. Bu genlə gələn bir şeydir. Rabi, sizdə var nəsildə? Nəsildə deyə bilmərəm, yalan deyərəm. Amma gördüyünüz kimi, mən özüm varam. Aha, ailənizdə bir yerdə yaşayırsınız? Bəli. Və sizin ailə dəstəkləmək məsələsi necədir? Mənim ailəm... Necə başlayalım? Birinci ilk öncə çox çətin olub. Amma indi qəbul edir. Mənim ailəmdə qəbul olunmur. Amma yaşayıram. Amma bir yerdə yaşayıram. Bəli.
problemler olur, sıxılır sözler. Bəli. Davam edirik və şəhər sakinlərimizdən sorğumuza baxaq, ondan sonra keçək qonaqlarımızdan davam edək. Ümumiyyətlə, sizin fikriniz üçün olan uşaqlarının tərbiyəsində əsas vacib olan amillərdən biri hansıdır? Yəni, necə edək ki, evladımız tərbiyəli, ağıllı, ən əsaslı olur ki, vətənimizə layiqli bir evlad kimi böyüsün? Mən belə gəlir ki, oğlan uşaqların tərbiyəsi həm vətənimiz üçün, həm məmləkətimiz, həm Azərbaycan xalqının gələcəyi üçün çox önəmlidir. Çünki oğlan uşağı böyüyəndə əsgər olur, vətənin müdafiəçisi olur. Yəni, gələcəyimizin bir növ qarantı olurlar oğlan uşaqları. Və məylə gəl ki, tərbiyən özünü ailədə qoyulur. Oğlan uşaqlarının birinci tərbiyəçisi onun valideyni və atasıdır, ən mühüm atasıdır. Çünki hər bir oğlan atası nümunə olarsa onun gözünün qarşısında, təbii ki, atasını oxşayacaq. Ata evə içkili gəlirsə, ata evə və yaxud da aqressiv olaraq gəlirsə, o çöldə qazandığı o mənfi enerjini evdə anasının üzərinə tökürsə, onu görən oğul təbii ki, aqressiv böyüyür. İnsanın tərbiyəsi öncə ailədən gəlməlidir. Təbii ki, insanın özündə də olmalıdır, amma ailənin də mühüm rolu var. Çünki ailədən insanda tərbiyə olanda artıq yəni, öz davranışlarına, öz hərəkətlərinə fikir vermiş olur. Ona görə düşünürəm, ailədən gəlməlidir. Misal üçün, mən belə stat götürə bilərəm ki, mənim qardaşım evdə böyüyür, çox gözəl tərbiyə alırlar, çox sağlam valideynləri. Məsəl üçün, mən ətraf mühiti nəzərə tutmaq istəyirəm ki, oğlan üçün, oğlan uşaqları üçün əsas amillərdən biri ətraf mühitdir. Yanlarındakı yoldaşları necədirsə, məncə elə olmalıdır. Yəni, ətraf mühitdən asılıdır və ana-ata tərbiyəsindən asılıdır. İnsan evdə nə qədər tərbiyə alsa da cəmiyyətdə formalaşır. Yəni, onun düşdüyü mühitdən asılıdır. Yəni, bir oğlan uşağı üçün deyirəm, yəni, evdə tərbiyə almaqdan əlavə cəmiyyətdə düşdüyü mühitdən asılıdır tərbiyəsi. Oğlan uşağının əsl kişi kimi böyüyüb formalaşmasında əsas vacib olan şərt hansıdır? Əvvəla vacib olan şərtlərdən biri odur ki, uşağı böyütmək üçün ata-ana mütləq ata-anadır, əsas cavabdır. Məktəbdə müəllimdir, evdə isə ata-anadır. Ata-ana necə tutursa uşağı, nə onu tərbiyəliyirsə, o tərbiyə ilə gedir. Biz əvvəlcədən başlamalıyıq. Ana bətnindən, beşikdə yatandan biz bəsləməliyik uşaqları ki, onlar gələcəkdə dövlətimizin, hökumətimizin uğraması üçün uğramasın. Yəni onlar həmişə liderlər möhkəm olsunlar. Əlbəttə ki, o əvvəlcə ailədən gəlməlidir. Elə bir tərbiyə verilir, atadan gəlməlidir. Yəni atanın burada faktoru çox böyükdür. 20 yaşlı oğlan elə səhvlər edir ki, həyatda belə baxanda. Başında ona səhvləri deyirlər. Yəni vətənpərvərlik bunlarda azdır. Bir çox valideynlər var ki, onlar öz övladlarını, xüsusən də ki, oğlan uşaqlarını qız kimi əzizləyib böyüdürlər. Yəni, sonradan həmin oğlan uşağı da böyüyüb, yetkinliyi yaşına çatanda bir çox problemlərlə üzləşir. İndi siz də deyirsiniz ki, 4 oğul anasısınız. Allah saxlasın evladlarınızı. Ümumiyyətlə, bir 4 oğul anası kimi də istəyirəm ki, danışasınız ki, necə böyütdünüz o 4 evladı, 4 oğlan uşağını? Çətindir indiki zamanında oğlan uşağını böyütmək. Ümumiyyətlə, istəyərdim bu sualıma cavab verəsiniz. Allah köməyiniz olsun, Allah hamının balasını saxlasın, bizimkilər də onun için de. Oğlum, bu birinci tərbiyədən asılıdır. Atan, ananın verdiyi tərbiyəsindən. İkinci də məktəbi qutardı, bunların müəllimi də üçüncü tərbiyəçi sayılır da. Məktəbi qutardı, bunun dostu, tanışı yoxdur. Quruğundan asılıdır, kimlə dostluq eləyir, atan ondan maraqlanmalıdır. Ata-ana hər hərəkətinlə maraqlanmalıdır, kimlə getdin, saat necədə getdin, necədə gəldin. Düz demirəm mən. İş yerində kimlərdir sənin dostun, əqraban, işdən gecmi gəldi, gecmi tezmi çıxdı, bundan hamısından yeri olub ki, mən uşaqlarımın cibini yoxlamışam. Daha indi balacamın haradasa bir 32 yaşı var, balacamın. Narazı döyüləm, uşaqlarımın tərbiyəsindən qonu-qonuşu da başlarına and içir. Artıq son zamanlar gənclərimizdə, xüsusən də ki, olan uşaqlarımızda demək olar ki, vətənpərvərlik hissi azalıb. Ümumiyyətlə, biz necə edək ki, evladımız vətənpərvər bir evlad olsun, yəni vətənə layiqli bir evlad olsun?
Tərbiyənin bünövrəsi ilk növbədə ailədə qoyulur. Ailə cəmiyyətin sütunudur. Uşaqların tərbiyəsi ilə valideynlər məşğul olmalıdır. Təəssüflər olsun ki, bu çox vaxtı belə deyildir. Bəzi valideynlər öz uşaqlarını başlı başına buraxırlar. Onların tərbiyəsi ilə vaxtlı vaxtında məşğul ola bilmirlər. Və nəticədə uşaq nə istəyir, elə onu da edir. Hər bir valideyn öz uşağına başa salmalıdır ki, öyrətməlidir ki, sən öz vətənini sevməlisən, sən öz vətənini göz bəbəyin kimi qorumalısan, sən özündən böyüklərə hörmət eləməlisən, sən ictimai yerlərdə özündən böyüklərə yer verməlisən. Uşaqları məhz belə bir ruhda tərbiyə etmək lazımdır. Ümumiyyətlə, ailədə hər bir əlbəttə ki, evladın tərbiyə olunması ilk öncə anadan asılıdır. Amma ki, bu vətənpərvərlik ruhunda böyüməsi ne təkcə ümumiyyətlə ana ilə ata ilə, yəni valideyn tərbiyəsi məncə əlaqələndirmək düzgün deyil. Çünki nə qədər, yəni belə deyim də, ailə ana ata xüsusilərdə uşağı, xüsusilə də siz qeyd etdiniz ki, vurğuladınız ki, oğlan uşağını vətənpərvərlik ruhunda böyütsə də, yəni böyütməyə çalışsa da, məncə yəni buna müəyyən mənada mühit də öz təsirini göstərir. Doğrudan mı nəzarət dediyimiz o uşağı sıxmaq, afət dediyi kimi? Bax, bunlar nə qədər rol oynayır, afət, üzr istəyirəm. İndi soruşacağım, amma Hüseynin saçı hazırdır. Gəl bura, Rəşid onun saçını düzəltdi. Dəqiq, baxaq bir dənə onun saçına. Əla Hüseyin, xahiş edirəm, fırlan operatorlarımız səni. Əla. Və Hüseyni ora alaq, digər oğlanımız gəlsin. Hə, Rəşid, bir onun da saçını səliqəyə salın. Reklamlara ayrılaq, reklamlardan sonra buradayıq, davam edəcəyik. Edirik, incə maraqlardasınız və mən SMS sualımızı xatırlatmaq istəyirəm. 91-204-də oğul tərbiyəsində vacib olan nədir? Valideyn qorxusu, ata ilə dostluq, oyuncaqlar, yoxsa ki, əsgərlik? Yəni, gəlin etiraf edək ki, bəzi valideynlər var ki, onlar üçün oğlunun əsgərlik çəkməsi depresiya yaradır da. Ay, oğlum, getməsin hər zaman. Mən o valideynləri də başa düşürəm ki, yəni, deyirlər ki, ay, evdə böyüyən uşaq gözümün qarşısında olsun, amma bu çox önəmlidir. Əsgərliyi mütləqdir. Əsgər getmək bir oğlan üçün vacibdir. Yəni, hətta mən oğlum əsgər gedəndə mənə qəribə suallar verdilər. Nə əcəb, sən oğlu əsgər qoymuşsan? Dedim, bu nə təhqir olması bir sualdır. Mənim oğlum əsgər gedib, mən doğrudan da çox rahatam, fəxr eləyirəm. Hətta əməliyyatdan çıxdı, əllərinə dərmanları ilə gəldi. Yəni ki, indi də çox rahatam ki, o hərbi xidmətdə olub. Ondan asılı deyil. Ümumiyyətlə, bilirsiniz necə? İnsanlar əgər hər şeyin dərinliyini bilsələr, həyatı dərk etsələr, yəni ki, bəzi bir şeylər var ki, onları dərk etsələr, yəqin ki, onlar sadəcə biri kiməsə baxır. Yəni, indi biz burada bu mövzunu açıqladıq. Var ki, insanlar bəlkə də çoxları daha da həvəslənirlər. Əksində belə mövzuları biz danışmamalıyıq. Oğul evladlarımızın tərbiyəsini vurğuluyuruq biz. Ümumiyyətlə, biz bu mövzu elə bir mövzudur ki, hər zaman o vaxtlarda biz uşaq vaxtından da bu mövzuları danışmaq olmaz. Biz inkar etsək belə, bunlar var yəni. Biz söhbət nədən gedir? Ayrıca verilişlərə stilistlər gəlir də. İndi hər kəsin öz həyat tərzi var. Biz ki, buna qarışa bilmərik. Amma mən misal üçün öz proqramımda dəvət edirəm stilisti. Nəyə görə? Müğənninin geyimini incələsin. Amma mən bura çağırıb hər stilistin həyat və yaradıcılığını danışmıram və heç kimə də nədəsə dərs öyrətməsin deyə demirəm. O stilistlər də qınaq obyektinə çevrilir. Başa düşürsüz, çox qınanırlar. Yəni ki, artıq bu baş veribsə, ay mən o stilisti çağırmayım, stilist olaraq çıxarmayım ifrə. Yəni dünya ulduzlarının içərisində də həmin stilistlər var. Ailəni düzəldə bilmədiyini, cəmiyyəti çox düzəldənməz. Bəzən valideyn müəyyən problemlər olur. Gəlir müəllimə deyir ki, məsələn, sən bunu düzəltməli idin, bunu eləməli idin. Yəni uşaq gününü çox hissəsini evdə keçirir və uşaq balacalıqdan, yəni ailə mühitində olmalıdır. Burada atanın rolu da hədsiz çoxdur. Yəni ata obrazı dediyimiz bir anlayış var ki, yəni uşaqlarda bu kişilik funksiyalarda, düşüncələrdə atadan formalaşır. Ata olmadığı müddətdə olur, hər bir taleyilər var. Məsələn, bunu köçürə bilər babanın üzərinə, evdə mühit və ya əminin və ya dayının. Bir nəfər ata rolunu oynamalıdır evdə. Yəni belə uşaqlar çoxdur ki, yəni ataları dünyasını dəyişibdir və yaxud da ata-ana ayrılıb, ona ana böyüdübdür. Bəli, bəli, yəni, çox rahatdır. Onu babana əvəzləyə bilər, dayı ilə, əmin əvəzləyə bilər, amma mütləq evdə kişinin rolu olmalıdır. Yəni uşaq görməlidir ki, məsələn, evdə kişi düşüncəsi var. Məsələn, vaxt keçirməlidir, dayısı götürüb aparmalıdır. Həftəlik onlar söhbətlər eləməlidirlər. Yəni ata öz əsgərliyindən kişili belə deyək də dərsi keçməlidir ona, öz xatirələrinə. Yəni oğlan uşağı bu ümumiyyətlə anaya meyillidir. Qızlar da ataya meyillidir. Biz ona Edip Elektra kompleksi deyirik. Yəni bu uşaqlar anaya meyillidirsə, bəzən ana çox uşağı yanında saxlayır. 11 yaşında uşağı kimiz
gəzdirir və ya tualetdə yuyur. Yəni, bunlar olmamalıdır ümumiyyətlə. O, 6 yaşdan sonra cinsiyyət məhrəmliyi yaranmalıdır. Oğlan uşaqlar anadan müəyyən çəkinməlidir, qız uşaqlar atadan çəkinməlidir. Yəni, çəkinməli deyərkən, yəni, bilməlidir, geyimdir, çinməkdir. Yəni, ən az ana çimizdirirsə, onu at geyimlə olmalıdır. Yəni, bu məhrəmlik qorunduğu müddətdə uşaqda yəni, cinsi ayrım yaranmağa başlayır. İnanın, o qədər uşaqlar var, 12 yaş var, 11 yaş var, anası onu çimizdirir. Ana narahat ola bilər, uşaq yaxşı çimir. Bir dəfə yusun ona öyrətsin, hər şey öyrənməkdən başlayır. Yəni, bunu öyrədə bilərlər. Belə bu halda artıq gəlir yeni edməli dövründə və hər hansı bir pis təcrübə ilə rastlaşırsa, artıq onun belə deyilə, düşüncələri pozulur, bütün dünyaya yanaşması. Yəni, bunu psixoloqun əslində işi bundan ibarət ki, uşağı adapt etsin, özünü idarə eləməyi, valideynə köməkliyi eləsin. Yəni, bu kompleks işlənməlidir burada. Şivan doktor, buyurun. Mən bu bayaqdan dediklərinizə bir həkim kimi, mütəxəssis kimi öz fikrimi bildirmək istəyirəm. Yəni, bir məsələni qeyd eləmək lazımdır ki, Ümumdünya Səhiyyə Təşkilatı son 50 ildə apardığı müşahidə göstərir ki, mən ədəbiyyatda da özümlə göstərmişəm, götürmüşəm daha doğrusu ədəbiyyatda. Yəni, yazır ki, yer kürəsi insanlarında kişilərdə kişi cinsi hormonu və spermatozoidlərini göstərir, 2 dəfə aşağı düşür. Bəla deyə bütün yer, təkcə Azərbaycanda yox, bütün yer planetində. Təbii, burada təkcə Azərbaycandan söhbət getirir. Yox, mən fikrimi deyirəm, yəni cəmaat tamaşaçılarımıza aydın olsun. İkinci bir tərəfdən, sonsuzluq artıb bunun nəticəsində. Əvvəl görərdiniz ki, bir kənddə, kəsəkdə bir nəfərdə, iki nəfərdə uşaq olmursa, indi qurulan hər 6 ailədən biri sonsuz olur. O biri tərəfdən, bu insanlar, bayaqdan vətənpərvərlik deyilir, necə deyilir. Yox, o biri tərəfdən mən Elza xanımın fikrinə çox şərikəm, ürəyimdən keçən bir məsələdir. Yəni, biz bəzən çox gözəl mövzudur. Çox təşəkkür edirəm dəvət üçün də, apardığım mövzular üçün də. Yəni burdan bəzən o həmin o kateqoriya aid oğlanlar buna baxanda hardasa reklam olmasa da ümid edir ki, bax görürsüz, televizorda göstərdi, valideyn də onunla razılaşır. Hardasa gizli qalan istəyən həyata keçirir. Keçirə bilər daha doğrusu. Mən bir şey müşahidə etmişəm televiziya kanallarında. Görürsən ki, hansısa bir ölkədə, adını çəkmirəm indi Fransada, hardasa, hansı Avropa ölkəsində eyni cinsdə ailə qurmasına rəsmi deyək ki, icazə verilib. Bunu deyirlər. Ancaq o biri tərəfdən deyilmir ki, 70-dən çox ölkədə eyni cinslərin cinsi əlaqəsi qadağan edilir. 9 ölkədə isə bu işə görə ölüm cəzası kəsilir. Bax, bu deyilmir. Aha. Yəni, o biri tərəfin deyiləndə Cıxan dedi. Bu ki, reklam olur. Çox sağ olun ki, dediniz. Mən özü istəyirəm. Bunu dediyim odur ki, ikinci bir tərəfdən, bax, bayaq sual verdiniz. O cavabın 4-ü də düzdür. Niyə görə? Birinci, SMS sualından. Bəli. Çoroğlu dastanda Yağız Uruzun sözü var ya, o lala yığır, nə yığır, atasına deyir, sən mənə nava ova çıxdın, ova ovladıq, quş quşladıq ki, mən səninlə kişilik görüm. Daimə kişi ünsiyyətində olmalıdır ki, bu insan. Yəni, evdə mütləq kişi, hətta oğlan uşağı böyürdür, bizdə də. Görürsən ki, çox üzüstəyəm, üzün təraş eləməyi də, geyinməyi də, ata evə gəldisə, ana ilə davranışına çay istədi, yoxsa getdi özünə çay süzdü gəldi. Bu oğlanla gətirir, nə kişi olacaq? Mən olmaz. Deyim, yəni ki, hər şeyə fikir ver, hərəkətlərinə, görüşünə, heç nə deməsin. Evə kişi gəldisə, o özünü kişi kimi aparsa, oğul da kişi kimi böyəcək. Mən sizə bir problemi deyim, mən çox təəssüf edirəm. Bax, bugün bağçalarımızda hamısı qadın müəllimələrdir. Allah hamısına kömək olsun. Məktəblərimizdə də. Mən oxuduğum illərdə, yəni kişi müəllimləri çox idi. Amma indi qadınlar çox. Qadınlar var ki, bir dənə, 40 dənə kişidən verən tərbiyəni verirlər oğlana, amma kişilər var ki, uşağın tərbiyəsini pozurlar. Məsəl üçün deyim, elə kişi müəllim var, üzr istəyirəm. Elə məsələ uşaqları elə onlar pozurlar. Yox, indi bircə deyim. Hamısı bəzən faciədir bu, olub belə bir hadisələrdə. Amma qadınlar var, uşaqlara belə mərd tərbiyə verirlər. Onları əskərliyə yönəldirlər. Onları kişi qiriyyəti namusda onları böyüdürlər, tərbiyələndirirlər. Yox, söhbət ondan getmir. Söhbət ondan bir dənə xahiş edirəm qulaq asında. Yəni, orta məktəbdə, həmişə televiziya baxır, 60-75-də daha çox faiz müəllimələrdir. Yenə, məsələ burasındadır ki, bunlar bir o qədər rol oynamır, məsələn. O qanunda nə varsa, bayaq dedi, çox iyi. Qanunda gerində bu testosteronu varsa, kişi hormonları yetərincədirsə, istəyirsən 100 dənə hara düş, o dəyişməyəcək. Bir dənə son vaxtlar bu problem artıb, seksualizm artıb. Yəni niyə? Bu, Şirvan doktor, niyə? Bunu heç şey, bu deyir, qida belə, indi bu dəqiqə bu gedin bazara, nə desəz öz məhsulumuz da var, gedin. Var, əlbəttə var. Boş şeylərdir, onu heç kəs deyə bilməz. Niyə bugün sonsuzluq artdı, niyə kişilərdə test edir, bunu heç kəs deyə bilməz.
Bəlkə də dünyanın axırıdır, mən deyə bilmərəm. Də bu homoseksualizm dünyanın axırı deməkdir. Səbəbi olmayan sonsuzluqlar da var. Bəli, yəni indi mən deyə bilməliyəm qidadan və ya hansındansa. Mən sizə bir şey deyim. Yəni buyurun. Burada əvvəl tamaşaçılarımız əyləşib, yaşlı nəslin nümayəndəsi ortadan. Yəni əvvəl qız övladların saniyə bə saniyə ta ərə verənə qədər gözüyüdü ki, hara getdi, kimlə oturdu. İndi mən sizə indi bir kim üzərində nəzarət. Mən bir mütəxəssis kimi deyirəm ki, o qızınızdan çox oğlunuzu qoruyun. Hara getdi? Söhbət təkcə bu deyir ki, ha görsənə, bir balaca... Kimdən qoruyaq? Kimdən? Elə dostumla, deyir dostumla oldum, deyir evində. Mənim öz xəstəm olub Qazaxıstanda işləyəndə. Yaxın bir dost olublar, mənim Zöhrəvi xəstəm olub, Qanariya xəstəyini. Yəni, öz dostu bunu sərxoş eləyib, buna təcavüz eləyib. Vay, vay, vay. Ha, yəni, bax, bu qorumaq lazımdır. Ona görə getdi. Çox pis, çox pis, çox pis. Mən fikrimi tamamlayım da. Yəni bunlar odur ki, məsələ nədir? Mən niyə görə qorumaq? İndi bu iki məsələ var da. Biri o deyə bilərik ki, bunun qanunda varsa belə. Söhbət onu deyir ki, homoseksual deyir, ona meyilliyi var. Ona meyilliyi var. İndi çoxun ürəyinə çox şey keçə bilər. İndi yəni dövlət əleyhinə servis eləsin, çox şey. Kimdə onu qoyan, kimi onu həyata keçirən? Dövlətimiz elə qurulub ki, onu heç kəs cürət edə bilməz. İndi buna meyilli olan... Yox, yox, Allah qorusun, Allah qorusun. Meyilli olanda da onu pis çıxmasın, maraqlanırsan kimlə oturub durur. Əgər bu narko... Bunu özdə bir homose... Ən çox, bax, mən ədəbiyyat gətirmişəm, vərəqləri çox şey eləmək istəmirəm. Homoseksualizmin ən əsas oldu ki, 49% ədəbiyyat araşdırması göstərir ki, onlara uşaq, onlar uşaq vaxtı cinsi təcavüzə məruz qalıblar. İstifadə ediblər. Ona görə indi bu dəqiqə daya tutan, nə bilim, uşaq harada qaldı, necə oldu? Elə bir ki, arxaynıq. Uşaqların ha, üstündə uşaq, əsmək lazımdır. Uşaq üzr istəyir, 24 saat gəlir də sizin verilişlərinizə, verilişinizə gəlir. 24 saat nəzərətdə olmadı, xüsusən doğulan uşaqlarını qorumaq lazımdır. Mən sizə bir şey deyim, Molla Nəsrəddin jurnalı vardı, vaxt 1900-cü ildə buraxılırdı. Orada bir elana rast gəldi, mən araşdırıram da, ədəbiyyat araşdırma. Orada yazır ki, ey insanlar, cəmaat, ey xalq, totuq muhtuq oğlan uşağınız varsa, onları qoruyun. Qoymayın yadələ düşsün. Yəni, vay, çox dəyişəkdir. Ay, Şirvan həkim. Bəli, o sözlər var. İndi Sovet vaxtı var idi, hə bu? Çox təşəkkür. İndi bu dəqiqə orientasiya itibdir. Aqsaqqal adamdır, misal 70 yaşında, özdə dövlət qulluğunda işləyən adamda görürsən ki, belə şeyə meyil edir. Onlarda da itib, orientasiya itib. Mən ona görə də özür istəyirəm. Siz bir şeyə nəzər alın. Təsəvvür eləyin ki, belə bir məqalə var, mənim ən yaxın həkim dostum var, onun məqaləsidir. Sağlam xəbərdə. Testosteronsuz kişiyə vətənpərvərlik dərsi fayda verməz. Bunun qanunda sizin verilişiniz çox gəlir. Çox fəxr edirəm ki, bugün sizlə bir verilişdə iştirak edirəm. Deyiləsi sözüm nədir? Bu insanın qanunda kişi hormonu yoxdursa, o uşağına aliment verməyəcək də. Elə şey olar, uşaq dünyaya gətirdiyi övladına çörək vermir. Həccə gedir, hara gedir, çörək vermir. Demək, bunun qanunda yoxdur. O kişiliyi, qeyrəti, dilimizdə nə qədər var? Zat, qan, qeyrət. O yoxdur. Ona görə də faciədir. Bunlar hamısı kompleks faciələrdir. Dururlar məhkəmə verirlər ki, bu uşaq aliment verməyəcək, onun kişiliyi yoxdur. Çox sağ olun. Mən bir söz deyə bilərəm ki, mən çox mən alqışlayıram həkimin sözlərini və dəstəkləyirəm. Mən də. Və mən veriliş başlayandan bir Elza xanım burada pıçıldaşırıq, bir xanım olaraq pıçıldaşırıq. İstəmək bu mövzu toxuna. Amma həkim toxundu deyənə mənim bir sözüm var. Günah onlarda deyil, onlara meyil göstərən kişilərdədir. Bax, elə bu hissədə bir dənə saxlayaq. Xahiş edirəm. Oradan prodüserimizə deyirəm ki, 7-ci hissəni bir dənə verin də, eşidək onu. Bax, meyil göstərməkdən getdi. İndi baxaq, onu dinləyək və ona toxunaq. Sizə meyil göstərən oğlanları bilmək istəyirəm. Bizə meyil göstərən oğlanlar çoxdur. Mənim həyatımda olub 7 ili münasibət, sevdiyim insan olub, bir yerdə yaşamışıq. Yəni, adi ailə kimi. Mən həyatımda olmuyor. Heç kim. İndiki 100% oğlanların içində 70% alfonsluğa doğru gedir. Geydən tələb eləyirlər. Pol, maşın, sən mənə xərcdə, mənim xərclərimi boynuva götür, mən də sənin oğlanım ol. Faciəm. Alfons dedikdə, nəinki onlara meyil göstərir? Halbuki Alfons mövzusunu biz burada incə maraqlarda işləyəndə, haradasa təxmini 2-3 həftə bundan əvvəl, bəlkə də 300 neçə dənə şərh gəldi Facebook səhifəmizə. Buradasınız da, Allah şahidisiniz. Facebook səhifəmizi də hamı bilir. Girib, yəni 2-3 həftə bundan əvvəlki verişi oxuya bilərlər. Bir çoxları qızlarımız tənqid edəndə, oğlanlarımızdan bəlkə bir yalan olmasın,
70-80 nəfər yazmışdı ki, burada pis nə var ki, əgər kimsə mənə pul xərcləyirsə, burada pis nə var ki? Elnara, mən bir söz deyim ki, mən bu öz subyektiv fikrimdir. Mənim daha çox hörmətim var homoseksuallara, nəinki onlara meyil göstərən kişilərə. Təbii mən, ki. Bax, mən bunu həmişə demişəm. Çünki əgər sən özünü kişi hesab edirsənsə, sən bir qadın təmin edə bilmirsənsə, pulundan deyirsən ki, gəl mənlə görüş, mən sənin oğlan olub. Necə yana, sən sabahlar ailə quracaqsan. Sabah sənin o həmən insan övladın olacaq. Övladın olacaq. Sən necə kişi kimi gəzib ortalıqda deyəcəksən ki, hə, oğlum gəl bura ki, sənə tərbiyə verim, ata tərbiyəsi verim. Axı sən axı dünənləri başqa öz həmcinsindən münasibət qurmusan. Və mən bir onu qeyd etmək istəyirəm ki, deyirsiniz ki, qoruyaq, oğlan uşaqlarımızı qoruyaq. Qızda artıq indi bilirsiniz necədir? Qız gedir özü üçün məktəbi qurtarır, gedir məktəbə oxuyur. Bilirlər ki, hə, qızın fikri odur ki, yəni qız uşağının fikri odur ki, ailə qurmaq üçün oğlanla tanış olmaq istəyirəm. Yəni bax belədir də indi. Amma oğlanlardasa bir damcı belə özlərini belə nazda aparan kimi şübhələnirsən. Görürsən bu kişidir, yoxsa kişi deyil. Yəni mən üzr istəyirəm, mənə üzr istəməyə də ehtiyac yoxdur. Çünki faktdır da bu. Yəni bu niyə gətirirsən ki? Baxın, şey deyirsiniz ki, niyə görə deyir oğlana pul xərcləməsinlər? Biz mən məsəl üçün gözümü açandan işləmişəm. Mənim evdə hətta yoldaşım mənim maaşıma özünə sıxışdırıb dəyməyib ki, mən xanımın maaşı özünün ətrinə gedər. Yəni halbuki ailədə ailə büdcəsi deyən bir şey artıq var. Yəni azğınlaşıb öyrəniblər ki, biz bunlar kişi sən gedib sən özün qazanmalısan, anava da, evladıva da, bacıva da, hətta qohum əqrəbava da sən baxmalısan. Yəni ki, artıq görün nə vəziyyət gəlib ki, onlar alışıblar ki, onlar alfonsluq, onlar üçün şərəf olsun. Alfonsluqdan söhbət düşmüşkən, həm də bu kişi söhbətindən düşmüşkən, bax, elə kişilər də var ki, özlərini məmun göstərirlər, özlərini sevdirirlər, istədirlər. Güya ki, sən mənim qadınımsan, sən mənim həyatım, mənim namusumsan və onun həmən qadının halal zəhmətlə qazandığını mənimsəyir və aparır, yezdirir öz ailəsinə və yaxud da öz görüşdüyü hansısa qızlara. Bax, o kişilərə ar olsun. Tamam, oğlanımız hazırdır. Gəl bir də sənin saç düzümünə baxaq. Bura gəl, defiləyə. Gəl, çox sağ olun Rəşid usta. Bu günlərin bax bizim tamaşaçı oğlanlarımızı sevindirdi. Baxın nə qəşəng saç düzəldi. Fırlan, sən göstərsin operatorlar. Fırlan. Hə. Ay, nə gözəl. Bu Mahmud ustanın əl işidir. Bundan əvvəlki Hüseynin saç düzümünü edən isə Rəşid ustaydı. Hə, eləyin, bir dənə də saç düzümü göstərin, zəhmət olmasa. Hə. Buyur, qaqaş, ay qaqaş, sən ged oram. Sən ged oram. Hə, reklamlardan sonra davam edirik mövzumuzun müzakirəsini. Burada olacaq. Reklamlara ayrılırıq indi. İncə maraqlarda siz davam edirik və oğullarımızı necə tərbiyə etməliyik ki, böyüyəndə əsil kişi olsunlar, dünyamız kişisiz qalmasın. Cümləni uğurladım oradan. Afiyet, sənin əlindəki o ustad. Xoşuma gəldi. Hə, və qaqaşımızın saçını düzəltsinlər. Keçin ustalarımızın yanına. Bax, belə bir söz deyim də, indi valideynlər uşaqları əzizdirlər. Nəyə görə dedim, reklam arasında baxdım, bir mesaj gəlmişdi elə oğlan xeylağından. Deyir ki, indiki valideynlər uşaqlarını əzizdirlər, həyətə buraxmaq istəmirlər, dava olmasın. Doğrudan belədir, mən də deyirəm ki, indi biri-birinin uşağına əl vuran kimi valideynlər hamısı axışır, bir-birləri ilə vuruşurlar. Amma mən özüm uşaq olanda yıxılırdım, dururdum, dostum yıxılırdı, ona kömək eləyirdim, mən onu vururdum, o məni vururdu, hələ mən qızam. Oğlan övladı döyər də, döyülər də. Bir dəfə o kiməsə əl atar, vurar. Düz demirəm, həyatda uşaq olanda. Bir dəfə, təbii ki, ağlı kəsən adam heç kim bir-birinə əl bəyəxə vuruşmur ki. Kimsə də uşağı vurar. Hə? Atam həmişə deyirdi ki, qardaşıma, mənim bir qardaşım var da, deyirdi ki, mənim üstümə ağlaya-ağlaya gəlib demək ki, məni döyürdülər. Nə, döydüm papa, get cavab, sən get cavab ver. Həmişə, bax, qardaşım elə deyirdi, atam elə deyirdi bizə. Aha. Hə, buyurun. Məsələ burasındadır ki, gəl əvvəlki dövrlə, yəni bizim uşaqlıq, mənim şəxsən uşaqlıq illərindən indiki müqayisə eləyəm. Əvvəllər şəhər olsun, kənd olsun, insanlar bir-birinə daha mehribanıdır, daha yaxınıdır, daha bir-birinə gediş-gəlişidir. Qapı bir qonşudur, soruşsan filan kəs burada yaşayır, deyir, tanımıram axı. Həbi sən necə qonşusan ki, sən onu qonşubu tanımırsan. Ona görə də indiki insanlar ictimai nəqliyyata da indi təsadüfə minirik, gedirik. Görürsən, bir-birinin ayaqladı, əvvəl əlini tutar ki, bağışla məni. Nə bağışla kişiyə, dava qan su yerinə gedəcək. Bıçağın götürən baxırıq da kriminal xəbərlərə. Gör, nə günə gəlib çatdı, təkcə bu problem deyil ki. Ha, insan əmisini öldürər, insan atasını öldürər, insan qardaş. Ona görə qorxur ki, çıxsa bayra, birinə bir şeylər vurur, bir yedimiz yana düşəcək. Yaxud da ki, üzr istəyirəm, hüquq mühafizə orqanları mənə. Bunun həll yolu uşağa salıb evə qapını kilitləsin. Cavabım odur ki, ancaq buna rağmen o bir mahnı vardı vaxtı ilə 70-ci illərdə deyirdi ki, bu oyunda kim uduzdu, kim uddu, peşimanım kim olacaq bilmirəm.
Onun iki tərəfi var. Geçsin siz demişsən. Mən də onun. Uşaq harda, uşaq heç vaxt ailədə istədiyi kimi ata-anasına qulaq asır ki, o ancaq məhəllədə dostları ilə, institutda tələbə yoldaşları ilə, yataqxanada qalırsa, orada o kişilik görür. Əskərlikdə, niyə görə türklərdə adət əlini alıb, o tür, əskərlikdə olmanı qız vermirlər. Şaşırə türkən deməsidim, biz deyəndə türkü. Şaşırə bizdə də adət, yani adət ənəni olsun Necə xanım, sizin kimin o analarımız rəva bilsin ki, uşaqları sevir, fəxr eləsin ki, əskərliyə gəlib gəldi. Bax, mən bunu vurguram. Yəni, oğlan uşağı, hansısa, bayaq dediniz, atasız uşaq sindromu var. Atasız anadır, iki bacıdır. Bu oğlan onlarda nə öyrənəcək, nərdə oynayabilir. Ona görə də mütləq onları bayaq kimsə qeyd elədi, mən fikir vermədim. Yəni mütləq hardasa onların mehriban olan dayısıdır, əmisidir. Mütləq həftədə bir dəfə, ayda bir dəfə təmaslı olmalıdır. O ailə kişi gəlmə, təmaslı olmalıdır ki, bu hardasa kim nəsə, nəsə öyrənsin. Bax, bu, bunların hamısı vacib şərtlərdir. Tamam, bax, məktəbdən söhbət düşdü ki, məktəb, bağça, həyət, universitetləri, müsahiblərim necə qəbul olunublar, məktəb vaxtı filan. İstəyərdim ki, bir qısa olaraq ona baxaq, daha sonra Narınç xanım, siz də fikrinizi bildirərsiniz. Buyurun. Oğlan uşaqlarını böyüyüb, boya başa çatmasında, tərbiyəli olmasında əsas vacib şərtlərdən biri nədir? Yəni, mən bilirəm artıq, sizin də evladınız var. Ümumiyyətlə, necə edək ki, evladlarımızı vətənpərvərlik ruhda böyüdək? Tək vətənpərvərlik uğrunda, yoxsa elə ümumiyyətlə bir qabiliyyətli bir yəni mənəviyyatdır. Bilirsiniz, o yenə də ailədən gəlir, ailədən irəli gəlir və ümumiyyətlə uşaqlara ailənin içində də gərək çox azadlıq verməyəsən. Azadlığı adətən biraz səhv qəbul eləyirlər ki, bu sərbəstdir, bu belə də olmalıdır. İnsanın, normal düşüncəli insanın, atanın, ananın normal bir tərbiyəsi olmalıdır. Bu, elə böyüyəndə də məsuliyyətdə olacaq, dövlətinə də qarşı məsuliyyətdə olacaq, atasına, anasına qarşı da məsuliyyətdə olacaq, yanındakı, ətrafındakı xanımlara qarşı da məsuliyyətdə olacaq. Bu, mütləq belədir. Mütləq belədir. Bir dənə uşaqda elə biraz da başını sığallaya-sığalla böyülürlər. Böyüyəndə də elə bilir ki, elə bu nataraz kişi olur, elə bilir ki, elə bunu hamı sığallamalıdır. Amma belə deyir axı. Doğrudan deyirəm, nataraz kişi olur, amma hamı deyir ki, elə bilir ki, bunu sığallanmalıdır. Amma fikirləşmir ki, bu kişi kim artıq kişidir. Bu özü nəsə bir sərbəst arasa getməlidir, gəlməlidir. Bu da uşaqların tək evdə olmasıdır da. Oğlan uşağı, mən çox üzr istəyirəm, məndən yaşa böyük olan valideynlər var. Deyir, aşıq gördüyünü çağırır. İlk öncə tərbiyə ailədən yaranır. Ona görə də mən ən böyük tərbiyəni elə dində görürəm. Ona görə də ki, əgər valideynlər bir-birinə ünsiyyətdə gözəl davranırlarsa, evdə böyük yeri var, kiçik yeri varsa, övlad da baxıcı elə bir böyüyəcək, o təmkdə böyüyəcək, tərbiyəli böyüyəcək. Oğul övladını böyüdərkən, düzdür, mən çox üzr istəyirəm analarımızdan. İndi biraz belə yekə-yekə çıxdaq elə bil ki, mən indidən belə danışmağım. Məsələn, mən belə böyüdərdim ki, məsələn, mən uşağıma vermərəm iqruşka oynatsın kuklalar. Uşağa tapança alıb vermək lazımdır. Uşağa maşın iqruşkası vermək lazımdır oğlan uşağına. Ondan sonra ağlayan kimi, mən mamaya deyirəm ki, bunu az götür qucaqla bütün günü. Deyir ki, o mənə istədi qucağına, mən də götürdüm də. Deyirəm, o çox şey istəyir. Ondan sonra səhər onu ora qoymaq olar. At onu orada, qoy qalsın orada. Qoy orada qalsın. O bilsin ki, orada oturmaq lazımdır. Tez onu oradan götürmək olmaz. Onun istədiyi hər şeyi tez eləmək olmaz. Tərbiyə evdən gəlir. Əsas budur. Yəni ki, evdə düzgün tərbiyə olunmursa, bu ikinci məsələ düşür müəllimlərin və müəllimələrin üzərinə. Mən, məsəl üçün, balaca uşaqlar görəndə mənim ilk sözüm olur ki, dərsi oxuyursam, çünki özüm çox, yəni ki, 8-ci sinifə kimi yaxşı oxumuşam, ondan sonra biraz, yəni ki, meyilli olmuşam, biraz gəzməyə, dolaşmağa. Yenə də deyirəm, ailədən başlayır, birinci ailədə ata-ana düzgün tərbiyə eləməlidir və uşaqla mənə elə gəlir ki, uşağın hər bir sözünü dinləyib onu başa salmaq lazımdır, səbirli olmaq lazımdır ki, onu başa salasan. Bugün əslində bu çox böyük bir problemdir.
İlk növbədə məncə oğlanları uşaq yaşından kişi kimi formalaşdırmaq lazımdır. İdmana getməlidirlər. Yəni, kişilər xas idman növləri ilə məşğul olmalıdırlar. Və geyimlərində də belə alalvan rənglərə üstünlük verməməlidirlər analar, uşaqlar. Yəni, onu belə kişi kimi formalaşmasına hər cür şərait yaratmalıdırlar. Vətənpərvər o insanın qanında olmalıdır. İnsan vətənpərvər. Yəni, heç kəsi məcbur elə bilməz ki, sən vətənpərvər olmalısan. Bu artıq uşaqlara çox körpə yaşlarından beyinlərinə yerilməli və qanlarında olmalıdır. Oğlan uşağının tərbiyəli böyüməli üçün nəsilin kişi tərəfi, kişi kökü, kişi kimi kök atmalıdır, şaxələnməlidir, kökdən su içməlidir. Düzdür, mən də bugün evlat böyüdürəm. İndi təbii ki, mənim də qarşımda müəyyən məqsədlər var. İnşallah onu mən özüm yavaş-yavaş öyrənə-öyrənə, böyüklərimizdən öyrənə-öyrənə, bax o, o funksiyanı tətbiq eləyəcəm inşallah mən də. Amma belə ümumi fikir söyləməyim, ardasa bir qədər uyğunsuz ola, ümumi fikir söyləsəm ki, mütləq necə olmalıdır. Amma yəni, çox detallar var. Yəni, bu bir detalla isə mən deyim ki, bir dənə, hə, ağıllı olmalıdır, bununla iş düzəlmir. Kitab oxumalıdır, elmli olmalıdır, mən düşünürəm. Birinci başlıca səbəb buradadır. Yəni, hər bir şeyin, hər bir sahə üzrə, ümumiyyətlə, insanın formalaşmasına ən böyük təkamül yaradan mən elə düşünürəm ki, o elmli olmalıdır. Bizim bax burada elə elədiyimiz söhbətlərdən vurğuladılar, məşhurlarımız sağ olsunlar, mövzuyla bağlı fikirlərini bildiriblər. Birazdan biz baxacaq ki, mənim müsahiblərim məktəb vaxtı, qonşuda, cəmiyyətdə, yəni necə, hansı problemləri yaşayırlar, bax onunla bağlı danışacaqlar. Amma ki, məşhurlarımız da bizim dediyimiz kimi deyirlər ki, ay bu nüansa fikir verməyəm. Mən elə bu məşhurlardan sorğu gedəndə Narıç xanımı yaxın idim ona, deyirəm ki, doğrudan mı yəni bu deyilənləri biz əməl etsək, doğrudan mı uşağımızı qoruya bilirik bu problemlə? Problemin dərk eləyəndə onun problemin yarısını həll eləməyə başlayır. Yəni, əslində bunu valideyn yanında olan zaman bunu, belə deyək də, pis dünya deyilən bir sindrom var. Son 5 ildə Amerikada artıq bu, belə deyək də, bizim ədəbiyyatlara daxil olmağa başlayır. İnsanlar o qədər qorxur ki, dünya pisdir, artıq hər tərəfdə manikalar və ya pis vərdişdə olan insanlar, pislər var və bu zaman uşaqına daha çox himayə eləməyə başlayırlar. Əslində bu, hədsiz himayəkarlıqdır uşaqda. Bax, bu problemləri yaradır. Yəni, biz bəzən nəzarət deyərkən, yəni ancaq bu demək deyil, uşağım hara getdi, qaçıb dalıcı baxın və ya telefonu tez-tez yoxlayım. Yəni bəzən bu uşaqları bezdirir və bugün hətta bəzən suisidal hallar var ki, əksəriyyətdə bu təzyiqlər ucbatından olur ki, uşaq özünə hətta intiharların sayı artıb. Yəni əsas biz vurğulamazsa ki, valideyn uşağı ilə yəni, mütləq bu mövzular barədə danışmalıdır. Bugün ata yoxdursa bu demək deyil ki, məsələn bugün məktəb probleminə toxunduq. Yəni psixopedaqoji baxımdan baxanda müəllimənin ümumən uşaqların 10 yaşına qədər ananı qadın müəllimə burada mütləqdir. Yəni, ibtidai sinif müəlliməsi mütləq qadın olmalıdır. Çünki burada ana bir istiliyi, qayğısı var ki, yəni bunu mütləq ona qadından ala bilir uşaqlar. Və artıq 10 yaşdan sonra, artıq cinsi yetişkənliyi dövründə, artıq burada kişi müəllimə, riyaziyyat müəllimi və ya coğrafiya, bu əlavə öcü fənlərdə müəllimlər ola bilər. İdman müəllimidir. Bunlar funksiyalar çox önəmlidir. Amma yəni, biz burada sırf qınaya bilmərik ki, müəllimlərin qadın olmasa, sadəcə burada ən çox mən, bizim yaralı yerimizdən biridir ki, bu qapalı koloniya şəklində, yəni qalan liseylər, oğlanlar üçün ayrı liseylər, burada ən çox problemlər orada olur və ya qızlar üçün olan liseylər ki, ancaq qızlar olur. Əslində, sinifdə həm kişi qadın olmalıdır, həm qız olmalıdır. İş yerlərində də olduğu kimi də yəni. Oldu, insan özünü tənzimləyir, özünə baxır. Fikir verirsiniz, məsələn, təsəvvür edin, işdə hər kəs qadındır. İnsan heç özünə də baxmaq istəmir, qadındır, özümə. Amma kişi olanda insan biraz özünə nəzarət eləyir. Eləcə də kişi də qadın olan zaman özünə fikir verir. Yəni, evdə də eyni ilə, evdə də həm oğlan, həm qız və ya ata, dayı, baba, məsələn, yoxdursa baba gələ qonaq gedə bilərlər tez-tez. Yəni, kişinin yerişi belə, yəni, uşağa öz təsirini göstərir. Burada önəmli faktordur. Bugün biz danışdıq, məsələn, bu insanlara meyil göstərən kişi. Bu özü artıq seksual bir pozuntuda, heteroseksuallıq dediyimiz bir problemdir. Yəni, o da keçir və bunun sabah ata olması şübhə altındadır. Ona görə bugün çoxdur cəmiyyətdə. Yəni, o kişidən nə atalıq gözləyə bilərik? Mən bir şey əlavə eləmək istəyirəm ki, bax, mən 18-20 yaşında oğlan tanıyıram ki, hələ də atasından icazə alıb aşağı düşür, marketə düşür, nə bilim, bax, siqaret almağa düşür, icazə alır, ata olarmı?
akşam 6-dan 7-dən sonra bayrağa çıxmaq olmaz, çölə çıxmaq olmaz. Amma ata da tanıyıram ki, öz oğluna, artıq 6 yaşından üz istəyirəm, yəni ki, internetdə baxır ki, bax, qoy oğlum yaxşı kişi kimi böyüsün, qoy bax, belə açıq-açıq səhnələrə baxsın. Və belə insanlar da var da, yəni öz... Hər şeyin çoxu ziyandır, istər nəzarəti, istər sevdiyinlə. Yəni, məsələn, evdə qadağa olmalıdır ki, məsələn, 7-dən sonra çölə çıxmaqsa, hamıya bu keçərlidir. Keçən səbəb bir hadisə vardı, 6 ay bundan qabaq, məsələn, 17 yaşında oğlan, 16 yaşında oğlanıydı, oğlanı maşın vurmuşdu. Saat 12-nin yarısı, 12-nin yarısı 15-16 yaşındakı oğlan küçədə nə gəzir? Tamam. Yəni, bu da önəmlidir. Müsahiblərimin rastlaşdığı problemlər, yəni məktəbdə qəbul olunmamaqları cəmiyyət tərəfindən qısa olaraq bir onu da dinləyək, ondan sonra müsahiblərimlə işimiz bitdi. Məktəbi bitirəndən sonra artıq mən biləndən sonra ki, mən kiməm və heç vaxtı bunu gizlətməmişəm. Anar, sizdən? Məndə olub. Olub? Bəli. Nə sıxıntılar olub? Yəni, qız kimi hərəkətlərimdən, tələbə yoldaşlarımdan haradasa özümə qarşı bir bağlıca soyuqqanlıq, mənə qarşı münasibətlərində kobudluq bunu hiss eləmişəm. Tamam, reklamlara ayrılırıq. Reklamlardan sonra SMS sualımızın müzakirəsi olacaq. Daha sonra məşhurlarımız tədbirlərdə necə geyiniblər, necə keçiniblər, stilist balaş qonağım olacaq, onları şərh edəcək. Qaqaçdan hazırsan? Gəl bura, tez gəl bura, görüm reklamlara ayrılırıq. Baxın bir sənin saç düzümünə. Əla. Və ustalarımıza təşəkkür edirəm. Birazdan təşəkkür edəcəm sizə. Bax belə, çox gözəl. Reklamlardan sonra buradayıq. Buyur qaqaç, keç yerinə. Davam edirik, incə maraqlardasınız və Rəşid Mahmud ustaya təşəkkür edirəm bugün gəldiyiniz üçün. Üç bizim tamaşaçımızın saçında tön çəkdiniz, kəsim etdiniz hətta. Buyurun, ünvanınızı dedin, digər... Azadlıq 116-da yerləşir, Delib Studio salonadır. Usta Mahmud, Usta Rəşid. Çox sağ olun, təşəkkür edirəm sizə. Bir də ki, bir sual verim də ustalarımıza. Misal üçün, atalar oğullarını gətirəndə, adətən mən bilirəm ki, müəyyən hansısa bir cizgi filminin qəhrəmanını oxşatmaq üçün də nəyisə müəyyən saç düzümləri eləyirlər, ziqzaq, bəzək filan. Atalarla məncə salona gedəndə belə bir hallar çox olmur. Yəni, inanmıram ki, ata öz uşağı üçün desin. Adətən belə uşaqları analar aparırlar da salona ki, ay saçları... Elə rətq olur. Elə rətq olur. Atalar yəni pauza... Elətdirmirlər. Ya, arada olur. Amma anaları gətirəndə edirlər. Analar gətirəndə amma bu tələbat edirlər. Bax, bu da haradasa məncə çox önəmlidir, hə? Şirvan həkim. Çox sağ olun, Rəşid. Buyurun, əyləşin, verilişimizə baxın. Buyurun. Hə, mən saç düzümü ilə bağlı deyirəm ki, yəni atalar aparanda uşaqları gözəlliyi salonuna demirlər ki, nəsə belə də çox nadir hallarda olur bu. Amma əsas xanımlar xoşlayır bəzəyi və bunu oğlan uşaqlarının üzərində həyata keçirirlər də. Olmaz axı, oğlanın saç düzümü olmaz. Bəzi analar var, məsələn, belə bir hal praktikamızda çox olurdu. Belə deyək də, ananın qız övladı olmadığına görə öz oğlun qızı kimi, məsələn, saçların yığmağı, uzatmağı və ya bəzirməyi sevirdi. Oğlan uşağının dırnağına boya da çəkirlər. Məsələn, onu əyləncə kimi görürdü. Məsələn, mənim qızım yoxdur və mən onun üzərində, belə deyək də, arzuladıqlarımı eləyirəm və bəzən başa düşmür ki, uşaq qız gözəliyi bəzir, məsələn, saçların düzəldir, lak çəkir və ya makyajda Olmaz. SMS sualımızı qısa olaraq müzakirə edək. Oğul tərbiyəsində vacib olan nədir? Valideynin ən qorxmalıdır mı? Ata ilə dostluq, oyuncaqlar, əsgərlik. Ən əsas vacib olan şərt. Mən bilirəm ki, dördü də haradasa vacibdir, amma dördünün içərisindən ən əsas olan. Mən belə gəlir ki, valideyn atadan qorxmaq. Bugünkü gənclər, əstəğfurullah, heç Allahdan da qorxmur. Heç nədən qorxmurlar, heç kəsdən. Mənə razıdır. Ona görə də qorxu olmayan da, uşaq istədiyə, mənim fikrimcə... Atadan qorxmalıdır. Qorxmalıdır, çəkilməlidir. Narıç xanım, siz necə düşünürsünüz? Atadan, belə deyək də, dost olmalıdır. Dost olmalıdır. Ata ilə dostluq. Yəni, valideyn qorxusu, bir də ki, ata ilə dostluq. Bu necə olur? Həm qorxmaq lazımdır, həm də dost olmaq lazımdır. İkisi bir arada. Siz Allah taladan bir var qorxasan, bir dəfə onu sevəsən. İndi təhsində orada konkret qoyduq, bu demək düzgün deyir ki, adım var, deyir, mən Allahdan qorxuram, mənim balamın başına gəlir. Allahdan həmişə qorxur. Qorxmaq lazımdır, Allaha sevmək lazımdır bir varlıq kimi. Məhəbbət eləmək lazım, niyə qorxursan ki? İndi bir məsələ, sual bir təhər qoyulub, ona görə elə doktor dediyi də düzdür. Ata ilə dostluq.
yox, hə? Dostluq da olmalı. Ünsiyyət də, ünsiyyət olmasa da sənin dərdin deməyəcək ki. Tamam. Mən öz istəyimsa evdə bir ya əmi ya dayı, ümumiyyətlə bir ailənin hər zaman bir böyüyü olmalıdır, deyir. Böyük bir qorxan yerin olmalıdır. Ana misal üçün işdədirsə, deməlidir ki, məsələn əmivə deyəcəm, dayıva deyəcəm. Bir qorxan yeri olanda uşağın istər qız, istər oğlan. Mən bir də üzr istəyirəm hamınızdan, tamaşaçının dərcilərdən. Bax fikir verin bu şəhər mühitində. Bu oğlan uşaqlarının ataları çox ünsiyyətdə olmur. Yəni tezdən gedir, axşam gəldi. İndi bir tikət çörək də alınca. Ona görə də valla bəlkə də müzakirəyə sahib olar. Məni tənqid eləsə eləyin. Uşaqlar, şəhər uşaqları hamısı mamam canı. Heç vaxt demir, kənd uşaqları deyir dədəm canı, şəhər uşaqları deyir mamam canı. Üzr istəyirəm. Tamam. Sinis Balaş'ı dəvət edin bura. Ulduzlar rubrikamızın müzakirəsi üçün. Balaş buyur, xoş gəlmisən. Gəl. Hoş gəlmisən Balaş. Buyur, əyləş, mən bilmirəm, oradan rahat olacaqmı sənə görmək bizim monitoru? İstəyirsən, dur, hə, tamam. Oradan, mikrofonu zəhmət olmasa afət Balaşa. Ulduzlar rubrikamız gəlsin. Balaş da bizim məşhurların geyimlərinin müzakirəsində şərh versin. Buyurun. Sujet görünən qədərdir, sonra da mahnının vaxtına bax. Buyur, Balaş. Balaş, buyur, danış. Nazənin xanım çox gözəl xanımdır. Aha. Geyimi ilə bağlı, gözəl xanım olmağını bilirik. Düzgün geyinib, düzgün geyinməyib. Düzgün geyinib. Belə düşünürsünüz ki, düzgün geyinib. Dostsan, oynan. Afət xanım deyir, yaşıl nə var ki onun üstündə? Yaşıl bu dəqiqə, yəni, əgər xallı-xallı geyinirsənsə, rəngbərəng olmalıdı makyaj. Yəni, make-up. Aha, Elton, klasik bir üstündə geyinib. Klasik geyinib, gözəl geyinib. Kaşım gözəldir. Pistəmə, ha, heç kimi. Onu da deyim ki, bu görüntülər Ezra Seyidcanın Uğura Doğru konsertindən olan görüntülərdir. Hə, bilirəm. Hə, klasik bir üslub, Elton. Elton ümumiyyətlə hər zaman geyimini və yerini bilən insandır. Mən ona xüsusi hürmətim var yəni. Hər şey yerindədir. Əla. Bəli. Siz də demək istəyirsiniz nəsə? Buyurun, bir kəm. Mən bilə gəl, istər qadın oldu, istər kişi oldu. Hə, bir də saxlayın da, onu xayiş edirəm, görə doktorumuz nə deyir. Bir də onu saxlayın, Gülyana xanımdır, hə. Əsas mənim fikrim odur ki, istər kişi oldu, istər qadın oldu, onun sinə nahiyyəsi var da. Yəni, bir balaca aşağı olanda, istər qadın, kişi, mənə bilə gəlir ki, olmaz. Hörməsizlikdir də, yəni, demirəm, bir dəb olabilir. Tamam, tamam, razıyam sizinlə. Gülyana xanım, Balaş, buyur. İndi o üzvü ki elə elədin, indi o ifadəni xayiş edirəm, dillə söylə. Buyur. Nə deyim? Nə görürsən, onda denən. Afət demişkən, öz janrında giyinib, həmişə də eyni görünüb. Öz adından denən, buyur, silirsən sən. Tez ol, biraz balaş. Roza Zərgərli, Roza Zərgərliyə keçdi artıq, 5 saat fikirləşirsən. Çox gözəl xanımdır, gözəl giyimləri var, giyimlərini də superdir, bəyənirəm. Aha, daha sonra kim var? Uyğunluqlara baxmırsan, heç. Mənim şəklimi görürsünüz də orada. Aksesuarlara bax. Uğura doğru, Ezra Seyidcanın konsert. Şirvan doktor səndən çox danışdı, Aybala. Şirvan doktor, buyurun. Fikir versən, mən eyni zamanda dəri həkimi kimi, kosmetologiya ilə az çox maraqlanmışam. Və fikir verdiniz, o əksəriyyətində o dodaq boyası var da, kəskin kontrastlı. Bu klondur, sirk artistidir, yəni ki... Gözəllik el olmalıdır ki, təbii gözəllik, sünni gözəllik itib batsın. Razıyam. Aydındır, yəni çox kəskin. Təbii gözəllik efir yemir axı. Efir o başqa. Efir götürmür onu, çox pis görünür. Ola bilər, indi nəzər alsaq ki, aktyordur, nədir, belə, o başqa. Ancaq gözün ətrafında haşır, elə bir ki, kəskin bir İran-İraq sərhədli çəkib, elə olmur axı, onun qaydası olmalıdır. Balaş şov biznesdə çoxdan, yəni, fəal göstərir, Nurğanların dostluğu deyənə heç kimə, yəni, heç bir söz deməli. Yox, həkim üçün fərq etməz, yəni, bir dəqiqə, mən deyə burada heç kimi biz
estağfurullah təhqir etmirik ki, sadəcə olaraq bu insanlar ki, içi mən qarışıq üzdə oluruq və bizə baxıb nəyisə deyirlər ki, filan kəs də giyinmişdi də bu şalvarla bu köynəyi. Niyə mənə deyirlər ki, sən düzgün zövqsüz, sən düzgün tutuzdurmadın, amma ona heç nə demirlər. Mən də ona görə işinin peşəkarlarını çağırıram. Yoxsa mənim özüm bir də görürsünüz ki, elə yaxşı şərh verirəm ki, yəni özüm şərh vermək istəmirəm. Zövq insana əgər yaraşırsa, eyni paltarı misal üçün mən də giyə bilərəm, bir başqası da giyə bilər. Amma ona başqa cürə yaraşar, mənə başqa cürə. Yəni hər insanın üstünə taxan da aksesuarlardan da onun saçının, gözünün, yəni rənginin tərzi var. Məhz bu günlər soruşdum sizdən ki, həmişə belə şeylər, belə şuşa şeylər gəlib gəlirsiniz. Bu günləri adicə gəlmişsiniz. Mən ümumiyyətlə bax belə kabloklu ayqabıda gündəlik rejimi gəzmirəm də, gəzə bilmirəm. Ancaq efirlərə gələndə, qonaq gedəndə, mənə nə yaraşırsa yox, mən necə, nədə rahat amsa, onda komfortdur, bax. Diskomfort istəyirəsə, mən niyə belə, kimə görəsə qiyməliyəm, bax, belə, nə biləm, belə patlarlar. Amma bizim sənətimizdə biz rahatçılığa baxmırıq. Sənətinizə görə, bəs mən də ondan danışıram. Sənətimizdə olur ki, lazımdırsa onu geyinirik. Əgər qarın üstündə sənə lazımdırsa, sən bir yay paltarında, bir çəkilişdə oturub dayanırsansa, qarlı havada, biz əlbəttə sənətimizə çox qurbanlara gedirik. Rahatçılıqla gəlsə, onda nə vardı ki, çıxarsan efirə, olmaz belə bir şey. Əgər geyimlər insan psixologiyasından xəbər verir, geyimin forması, rəngi, yəni seçim uyğunluğu, yəni hamısını insana ifadə edir. Yəni bugün biz günümüzü başlayanda açırıq qardrobu, nəsə geyinirik. Düzdürmü? Məsələn, elə olur, planlayırsan, səhər durursan, dəyişirsən və geyinirsən. Yəni əhval çox burada önəmlidir və insanın psixologiyası. Mən bir dənə onu demək istəyirəm. Vaqifin pəri qoşması orta məktəbdən yadımızdadır. Deyir, ənliyi kirşanı neylər camalın? Sən elə gözəlsən binadan pəri. Yəni o gözəli düzdür. İndi o sənə... Bir də şeir deyin də. Şeir deyərəm inşallah. Qısa. Şeir deyərəm. O söhbət ona gəlir. Yəni mən onu demək istəyirəm ki, ən çox bu dəqiqə müzakirə gedir ki, plastik əməliyyat, burnun əməliyyat. Mən bir dənə mütəxəssis kimi deyə bilərəm ki, əgər ehtiyac varsa... Qüsur varsa, nəfəs ala bilmirsə... Ya ehtiyac varsa, həkim kimi, bunun problemi varsa, burnunu çəp əyri, eləsin. Yox, burnunda problem yox, sadəcə imizində həkim. Gözəllik üçün. Mən Şirvan həkim, 30 il ona baxmışam, sevmişəm də pərəstişarıb. Sabah görürəm bunun burnu qaz burnu, ördək burnu oxuyur. Özdə şey fikir verin, mən təhqir üçün demirəm, ha, zəhlər dolacaq bilirəm. Təsəvvür ki, necə əməliyyat aparırlarsa, bütün bu qənlərimizin hamısını... Bir-birini oxşuyur. Bu milləti niyə bu ördəyə oxşadı, sadəcə cəmaat, belə şey olar. Mən bu olmaz. Mən düzdürcə qorxuram danışmaya. Balaş nə isə demək istəyirdin? Bizdə var ki, şov biznesdə milli mentalitet ancaq müğənnilər üçündür. Siz gedin bu plastik əməliyyat eləyən həkimlərin yanına, orada o qədər cavan qızlar var, qız uşaqları var ki, 16 yaşları olmayıb, burunlarını kəstirirlər, dodaqlarını yekə. Ancaq elə müğənnilərdə görürsünüz ki, müğənni filan şey, filan elədi, filan. Yox, o ərə getmək üçün eləyirlər. Mən çoxunu tanıyıram, burnunu kəstirib sabahsı ərə gedir. Burnunu kəstirir? Bəs başın bağlayır ki, ibadət edir, sabah üçün ərə getdi. İndi mən ona mövzumuzdan kənara çıxmayaq da, mən qorxuram. Gə, Afət, buyur. Deyirsiniz ki, burnu kəstirib ərə getdirdi, ərə getmək fikrim yoxdur. Yəni, burnu kəstirib ərə getmək biraz, bu anlam mənə çatmır, başa düşmürəm mən ümumiyyətlə. Bax, burada ailə qurmayan xanımlar var, mən çox istədim onların fikrini alın, bir suala cavab versin. Burnunuz əgər böyük olsaydı və kompleksiniz olsaydı, ərə getmək üçün burnunuzu kəsərdiniz? Yox. İnan cisələr bu dəqiqə özləri qaçıb elətdirər burnunu. Hamısı komplekslədir. Hamısı komplekslədir. Alan adam buruna görə almır. Tamam. Deməli, təşəkkür edirəm sizə gəldiyiniz üçün. Elza xanımdan birazdan ifa gələcək. Hər birinizə təşəkkür edirəm. Düşünürəm ki, bizi qınayan insanlar baxdılar və verilişimizin təpkisində gördülər ki, biz demirik ki, yəni bu var, bunu inkar etsək də bu problem var. Amma eyni zamanda oğullarımızın tərbiyə olunması üçün nə qədər buradan məsləhətlər verdi sizə peşəkarlar, mütəxəssislər. Yəni onları yəqin ki, eşitdiniz. İnşallah hər birimizin övladı arzuladığımız kimi ailəmizə, cəmiyyətimizə nümunəvi övlad olar. Mən təşəkkür etmək istəyirəm sponsorumuza, Zilyonaya Apteka, eyni zamanda Çiçək Səbəti, Gül və Hədiyələr mağazası. İçəri şəhər metrosunun yaxınlığındadır. İndi birazdan hədiyələri təqdim edəcəm yeni gələnlərə. Və mən, yox, şeirə vaxt qalmır. Şirvan doktor. İnşallah növbəti həftə. Hər birinizə gözəl həftə sonu arzu edirəm. Elza xanımdan da gözəl bir ifa gəlsin, onu da eşidək. Məhəbbətdən usanma deyəcəm hər kəsə. Məhəbbətdən usanmayın deyəcəm hər kəsə. Usanmayaq da. Sevək, sevilək. Yaxşı.
qoy mən yanım, sən isə yanma. Nəylə qoy beləcə olsun tək mən yanım, sən yanma. Bir saçları ipəsən ki, qəlbi nazik öləsən ki, sən ki sevən ürəksən ki, öz eşkini, öz eşkini gəlsən danma. Öz eşkini gel.